Salam əleyküm, əziz dostlar, xoş gördük. Umarım ki, keyfiniz yaxşıdır, sağsınız. Dostlar, gəlin bir iş görək. Gəlin birinci millət olaq ki, sosial şəbəkələri çevirək türkü kitab oxumağa və nəzərlərimizi deməyə, kitabları nəqd eləməyə. Əvəzin ki, gedək vaxtımızı qoyaq, əksləri like eləyək, ya bəzi şeylərə baxaq. Gəlin, belə bir iş görək və birinci dəfə, yenə də bir tarixdə birinci olaq da, yəni deyək ki, birinci dəfə bir millət yüzlər nəfər gündə orada hərəsi bir səfər kitab oxur. Bilirsiniz, bu nə böyük bir hərəkət olar? Yəni, mən hangi kitabdan xoşum gəlsə, o kitabı fəqət oxumaram. Bəlkə o kitabı oxuyanını tanıyaram, bir. O kitabın, bu adam oxuyanda onu nə cür düşünür? Bilirsiniz, deyirlər ki, kitab yazılandan sonra onu hətta kitab yazan da oxusa başqa cür oxuyar. Yəni, dahi məna yazarda deyil. O yazan ki, o kitab yazıbdır, o məna onda deyil. Məna ondan çıxdı, indi oxucudadır. Siz də onun həm qulaq asarsınız, həm də ki, o adamın o kitabı nə cür düşünmağını da görərsiniz. Onun təhlil gücünü görərsiniz, lüğət gücünü görərsiniz. Görürsünüz, mən çox zəifəm. Yəni, mən türküdə zəifəm, bunun sözü yoxdur. Xüsusən latin türkçədəki daha iftizaham. Amma yenə də yəni, çalışıram. Gəlin bu işi görək. Yəni, bir dana bir hərəkət yaradaq. Hər halda, mən Türkçülük əsasları adlı kitabı oxuram. Yazan Ziya Gökalpıdır, 41-ci səhifədəyik. Və mədəniyyətə görə danışır. Dünənlərdə dedi ki, əgər din və kültür bir-biri ilə eləyə bilirlər ki, nöqtəyi müştərəkləri olsun ya olmasın, pəs din və kültürün də mədəniyyət ilə, qərbi mədəniyyət ilə, xüsusən batı mədəniyyəti ilə də eləyə bilər ki, düşmənçiliği olmasın, eləyə bilərlər ki, bir-birinə yol gedərlər. İndi o sözü biz davam veririk 41-ci səhifənin yap birinci kəlməsindən. Mədəniyyət məsələsinin nitəlik qazanmasının bir nədəni də mədəniyyətin yalnız bir türlü olduğunu sanmaqdır. Əgər yadınızda və hafizənizdə olsa, 2 gün bundan qabaq oxudum səhifədə, dedi ki, mədəniyyətin biz bəzən mədəniyyəti, mədəniyyətçiliklə, dünənki gün əlbəttə dedi, mədəniyyətliklə səhv edirik. Yəni, deyəndə mədəniyyət, bu qavramın, anlamın, düşüncəsin mədəniyyətliklə səhv elədiyimiz üçün mədəniyyətin anlamında səhv edirik. İndi, ikinci deyir, səhvi nədəndir mədəniyyətdə? Deyir, mədəniyyət məsələsinin nitəlik, yəni aydınlıq, net olması, yəni kamilən dəqiq olması. Bu nit kamiləndən də ayrıdır, dəqiqdən də ayrıdır. Yəni, çox aydın olması. Nitəlik qazanmamasının, qazanmaq müsbətdir. Yəni, qazanırıq, işləyirik bir şey qazanırıq, ələ bir şey gətiririk, onu qazanırıq, mənfəəti qazanmaq deyirik əslində. Əgər bir sud farsca, ərəbcə mənfəət varsa, ona türkcə biz nə deyirik? Qazanc. Qazanmaq da, yəni o mənfəəti ələ gətirmək. İndi qazanmamaq da onun mənfi məsdəridir. Yəni biz məsdər dediyimiz, kök dediyimiz söz qazanmaq müsbət, bunun mənfisi də vardı zahirən, mən heç bunu diqqət eləməmişdim özüm. O da mənfidir, qazanmamaq. Yəni belə gəlir ki, əgər qazanmaq feili sərf olursa, müxtəlif zamanlarda müxtəlif şəxslərə, qazanmamaq da dəqiqən o cürsü sərf ola bilər müxtəlif şəxslərə və müxtəlif zamanlara. Gözəldir, mən bunu indi özüm bugün əl-an düşündüm bunu, dünən də buna görə biraz amma bu zaviyədən düşünməmişdim. Bu ölçüdən düşünməmişdim. Deyir ki, mədəniyyətin bir dana da nitəlik qazanmamasının səbəbi, nədəni, nədən, yəni
səbəb, illət. Bu ki, o nitə olmayıbdır, şəffaf, roşən, aydın olmayıbdır, kamilən aydın olmayıbdır. Bir nədəni, səbəbi də budur ki, mədəniyyətin yalnız bir türlü olduğunu sanmaqdadır. Deyir, bir də deyir ki, mədəniyyət elə bir cür olar. Bir illət də bu ki, bu aydın, aşkar deyil, mənası səhv edirik. O da budur ki, deyirik bəlkə mədəniyyət yalnız bir türlü, yəni bir cürü olar. Bir türlü olduğunu sanmaqdır. Biz bunu deyirik bəlkə bir cürədir, sanırıq, zənn edirik, güman edirik. Sanmaq zənn-i gümanın yerinədir. Halbuki bir çox mədəniyyətlər vardır. Bir çox mədəniyyətlər vardır. Bəs bu da, məsələn, bugün Avstraliya qəbilələri başqa bir mədəniyyət dairəsi, Afrika qəbilələri və Oqyanusiya qəbilələri də başqa mədəniyyət dairəsi vücuda gətirirlər. Görürsünüz, məmləkətlərin adlarını deyir, bu günləri, yəni bu gün deyəndə, yəni bu çağ, mənzuru bu müəyyən gün deyil. Günü biz həm bir gecə günüzə işlədirik, bir də bir gecə günüzün yarısı ki, işıqdır, ona işlədirik. Yəni, gün deyəndə 24 saata da işlənir ki, gecə günüzdür, bir də yarım günə ki, işıqdır, ona da işlənir. Bu bir anlamıdır. Bir də günü biz çağ olaraq işlədirik. Yəni, bir dövrə olaraq işlədirik. Məsələn, deyə bilirik ki, Qacar günü, yəni Qacarlılar hakimiyyət eləyən gün. Bu da ona görə deyir ki, bu gün, yəni bu əsr, bu dövrə, bu çağ, bu zaman Avstraliya qəbilələri, Avstraliya, dostlar, fikr edirəm ki, Avstraliya dediyimiz məmləkətə Avstraliya deyilir, fikr edirəm. Çünki Otrişə Avstraliya deyirlər, Avstriya, ya Avstraliya, bəli, Avstraliya, Avstraliyanın adına da, amma hamısına, yəni o qarrə ya o qarrə deyirlər də, qarrə Avstraliya qarrəsinə Avstraliya deyilir. Qəbilələri, orada bir çox qəbilələr var, dünən buna görə də danışdıq. Qəbilələr var, qəbilənin də anlamını dedikdə qovumun və qəbilənin də anlamını bilirik. Başqa bir mədəniyyət dairəsi. Orada deyir, bir başqa bir mədəniyyət var, o qəbilələrin arasında. Afrika qəbilələrinin arasında bir başqası Oqyanusiya. Oqyanusiya hara olur? İndi gəl bunu tap ginən ki. Fikir edirəm, məsələn, bu Endonezi, Malezi, Filipin bu dövrələr fikir edirəm ki, bunlara da Oqyanusiya. Çünki onlarda da çox qəbilələr vardı. Başqa mədəniyyət dairəsi burada indi vücuda gətirir. Yəni, onlar Avstraliya özü fail olaraq, cümlənin failidir. Onlar vücuda gətirir. Qəbilələr, onların qəbilələri vücuda gətirirlər. İlk çağ olur, dediyim kimi, birinci dövrə, ya bəşərin birinci dövrəsi, ilk çağda Ağdəniz qıyılarında, qıyı, yəni, farsca ləbə, ucunda, ağzında, yap qırağında. Mənim bu Google asistentim düşdü işə. Pəs, ilk çağda Ağdəniz qıyılarında, indi Ağdəniz, baxın, bizim qədim türklərdə, bəzi millətlərdə xüsusilə bu kültür var idi ki, şimal-cünub yerinə, şərq-qərb yerinə rəhlərdən istifadə edirdilər. Niyə? Bu fikrin bu bir təcrübədən gəlirdi. Biz şimal həmişə biraz tez qaranlıq olur, ya uzun zaman qaranlıq, yarı qaranlıq, yarı işıq olur. Yəni gecələri bəzən 6 ayacan sürə bilir bəzi yerləri. Onun üçün qaradan istifadə ediblər. Deyiblər qara şimal. Qara dəniz, yəni şimal dəniz. İndi biz bunu insanın təcrübəsindən gəlir. Günəyə deyiblər ağ, niyə ki çox işıq olur, çox işıltı olur, çox işıq olur, çox
həqiqətdə günü çox uzundur, gecəsi qıssadır, beləsi deyim. Onun üçün məsələn güneyə də deyiblər, yenə də bu təcrübədən gəlir. İnsanın bir uzun təcrübəsindən sonra bunu anlayıbdır ki, şimalda bu da gərək müsafirət əsasında olsun. Yəni bu indi bilmirəm nədir o zamanlar müsafirət eləyiblər, görüblər ki, şimalda gün qıssadır, gecə çox qaranlıqdır və eyni halda çox uzundur gecələr. Və görüblər ki, güneydə gecələr qıssa, günüzlər uzun və çox parlaq. Bunun üçün məsələn Ağqərə deyiblər. Bu onu işlədidir. Ağdənizin ya Ağdəniz qıyıların dedim, yəni o suya dayanan yeri. Ləbə farsça deyilir. Ağzında. Bəlkə hətta dodaqları da deyə bilirik. Məsələn, Ağdənizin dodaqlarında ki, ora ki, məsələn, dəryanı öpəcəkdi ya toprağı öpəcəkdi, o cürsü də bəlkə deyə bilərik. Gözəl gələr, gözəl bir məfhumdur, zehnimə gəldi. Yaşayan millətlər arasında ortaq olan bir Ağdəniz mədəniyyəti var idi. Pəs o Ağdəniz qıyılarında, yəni o kənarlarında yaşayan millətlər arasında, o millətlər ki, orada yaşayıblar. İndi Suriyəlilər də vardı, bunun indiki Türkiyə var, Yunanlılar var, İtalyalılar var. Bu cüzdür, bunlar ki, orada yaşırlar məsələn. Deyir ki, hətta şeylər var, ya onlar şimaldadır. Ərz eləyim xidmətçisə, istəyirəm deyəm ki, yəni Ukraynalılar da var, sonra yadıma düşür, onlar Qərədənizdədirlər. Deyir ki, bunların arasında ortaq, biz orta kəlməsini də işlədə bilirik, amma ortasında ortaq şey olar, təkrar olduğu üçün deyir də arasında ortaq. İkisi də bir mənadadır, amma ortaq müştərəkdir. Ara da o aradır, yəni bunların mümkündür müştərək ola, mümkündür olmaya, amma hər halda bu var. Olan bir Ağdəniz mədəniyyəti vardı. Deyir, orada bir Ağdəniz mədəniyyəti var idi. Məsələn deyirəm, mən çox bilmirəm. Balıq çox yeyərlər. Məsələn, Azərbaycanda balıq yeməzlər, çox az yeyərlər. Yəni, balıq yeməzlər normalda çox adam. Çünki bunu tarix boyu yemədikləri üçün, az olduğu üçün, fəqət bəzi yerlərdə ki, suda balıq olubdu, yeyiblər. Məsələn, onlar çox balıq yeyərlər. Balıq tutarlar. İşlərinin bir çoxu balıqçılıqdadır. Zeytun əkərlər, hər halda istidir, üzmaq onlara bir adətdir, məsələn, dərin sularda, bizlərdə yoxdur, məsələn. Məsələn, bunları misal vurdum ki, mədəniyyətindən. Gəmiçi işləri, mən suya dayanan işləri deyirəm, bunları deyirdiyim ki, bunlar mədəniyyətdirlər. Çünki bəşər suya kontrolu ələ gətirmək üçün o suya hakim olmaq üçün bir şeylər ya ondan istifadə etmək üçün bir şeylər ixtira eləməlidir. Görürsünüz, bu ixtiranı bir nəfər o qayığı ya gəmini düzəldir, bir nəfər o toru düzəldir, o balıq tutmağı öyrədir, bunu gətirib satmaq özü bir sistem yaradır. Bunlar hamısı görürsünüz ki, fərd əli ilə və müdiriyyət ilə olur. Bundan əski Yunan mədəniyyətindən də əski Rum mədəniyyəti doğdu. Deyir ki, bundan əski, yəni o Ağdəniz sahilində olan müştərək, ortaq mədəniyyətdən əski, yəni ondan qabaq Yunan mədəniyyəti varmış, ondan da əski Rum, Türkçədə Roma deyilir. Roma mədəniyyəti doğmuşmuş. Ya indi bunu beləsi də düşünmək olar. Bundan əski, yəni geçmiş zaman yenə, bundan, yəni indiki çağımızdan, bundan əski, bundan geçmiş zamanlar Yunan mədəniyyətindən əski Roma mədəniyyəti doğdu. Yəni Ağdənizin qırağında olan millətlərdən Ağdəniz mədəniyyətindən nə? Birincisi,
Yunan mədəniyyəti doğdu. Yunan mədəniyyətindən də Roma mədəniyyəti doğdu. Beləsi düz gəlir cümlə indi. Əvvəlki dediyim verjin düz görünmədi. Bu son mədəniyyətdən də Doğu və Batı mədəniyyətləri doğdu. O, Rom mədəniyyətindən də, bunu qabaqcan da demişdik, Batı və Doğu, Batı olur qərb, Doğu olur şərq. Batı və Doğu mədəniyyətlərinin hər ikisi də buradan doğdu. Yəni, şərqdə siz bu dinçilik, filançılıq görürsünüzsə, yenə o Rumdan gəlmədi. Mənim nəzərimcə Əflatundan gəlmədi. Əflatundan gəlib bu tərəflərə beləsi, onların farsların dediyinə baxmayın. Mən belə düşünürəm. Çünki Əflatun birinci dəfə lənətullah əleyh də demək olar hətta. Dinin payasını qoydu. Bəlkə birinci peyğəmbərmiş o. Ki, o Mosul Əflatuni ilə əslində insanların zehninə saldı ki, bizim əslimiz bir ayrı yerdə olmalıdır. Yəni, behişti, cəhənnəmi oradan saldı. Biz görürük, görmürük, onu oradan gəldi, dedi ki, biz bir insan, o birisi dünyada, şərqidə və onlarda da hətta dedilər ki, bir behişt cəhənnəm var və beləliklə insanları dinçiliğə apardılar. Məntiq fikri bir dana misaldan, Mosul Əflatuni dedikləri o misaldan getdi, məntiqli düşüncə ki, o zamanacan bəşəriyyətdə varmış, təcrübə ilə məntiqi örgəşirmiş, bu ləhzədən bu üzə çöndü dinlərin doğumuna, dinə hamil oldu. Mosul Əflatuninə Əflatun özü bilərək ki, bundan din doğacaq gətirmir, mənim nəzərimcə. Bəlkə Mosul Əflatuni bir toxumdur ki, Əflatunun fikri yumurtdur. Sonra bu yumurtanın içindən din fikri çıxır. İnsanlar eləyə bilirlər bundan din doğuzduralar. Bu da insanın gücüdür. İnsanın gücü çox təəssifanə, xoşbəxtanə, əcib doğuzdurucu bir gücdür. Asiyanın doğusunda, indi Asiyanın şərqində, doğusunda da bir uzaq doğu mədəniyyəti var idi. Orada da deyir ki, bir uzaq doğu mədəniyyəti var idi. Asiyanın şərqində, doğusunda bir uzaq doğu. Buna deyirlər Asiyayı dur da, farsça və farsçada. Asiyayı dur. Asiyayı dur dedikləri ki, olur uzaq doğu. Mən bunu özüm məsələn bilmirdim, burada öyrəşirəm. Dedim, biz türkcəni bilmirik. Bunları yavaş-yavaş oxuyub bir-birimizə demək lazımdır. Doğusunda da bir uzaq doğu mədəniyyəti var idi. Orada da bir Asiyayı dur dedikləri yer, uzaq doğu mədəniyyəti varmış orada. Çinlilər, Moğullar, Tibbətlilər, Çin-Hindi qovumları, Çin-Hindi olur, bunun indi adı nə mənədir? Bu Çin-Hindi dilə əskidən bir lüğətli qalırdı. İndi bunun yeri dəyişilibdir. Bir ayrı məmləkətdir bu. Çox da cəzirəlikdir. Yadıma düşmür. Yadıma düşsə bunu deyərəm. Bunlar pəs oldu Çinlilər, Moğullar, Tonquzlar, bilmirəm Tonquz harası olur, ya hangi millət olur. Bunu əslən bilmədim. Zehnimə gəlmir haradır. Tibbətlilər, bilirik ki, Tibbət dağları deyilir. Çin-Hindi, yəni bunlar qarışıqdır. Çinlilərlə Hindilərin bir qarışığı, bir qovumları hala o mədəniyyət dairəsindədirlər. Deyir ki, bu millətlər ki, saydı, deyir ki, o qədim, əski doğu, uzaq doğu mədəniyyətinin içindədirlər, dairəsindədirlər, yəni onun içindədirlər. Arkeoloji bilginləri yer altındakı insan əsərlərindən tarix öncəsi dövrlərin mədəniyyət dairələrini bulub meydana çıxara bilirlər. Arkeoloji mən bilmirdim nədir, yəni bir təxəssüsü bir lüğətdir, bilmirdim nədir. Özü sonki üçüncü kəlmədə məna edir. Deyir ki, arkeoloji bilginləri, bilgin dedik, yəni alim, farsça danışmənd. Bilmirəm nə cür danışa mənd olmaq olar.
Mən yəni dolu, hər halda bu cür işlənir. Məsələn, bilmirəm, onu hər halda danışmənd, yəni danışmənd sözün yerinə bilgin işlədirik. Alimin sözün yerinə bilgin işlədirik. Bilginləri, arkeoloji bilginləri kim ola bilər? Yer altındakı insan əsərlərindən mütaliə eləyənlər, yəni bastanşünas. Arkeoloji oldu, farsça bastanşünas ya indi bu deyir ki, yer altındakı insan əsərlərindən tarix öncəsi. Tarix ha zamanda dostlar, buna da bir diqqət eləyək. Tarix o zamandan tarix olur ki, insan eləyə bildi. Bir növlə nəqqaşi ilə, hieroglif ilə ya xətt ilə gördüğün düşüncəsini və təcrübəsini və duyğuların yaza. Ya divara yazıb, ya dəriyə yazıb, ya ağaca yazıbdır, ağacı qazıb məsələn. Ya köhüllərə yazıbdır, daşların üstünə yazıbdır, köhüllərin içinə yazıbdır. Ya əksini çəkibdir, bəzən qəbirlərdə görürük çəkibdir. Bunlara deyirik ki, buradan tarix başlanır. Oradan öncəsinə deyirlər tarix öncəsi. Farsça deyirlər və ərəbcə deyirlər maqəbli tarix. Tarixdən öncə. Yəni biz o zamandan ki bizə qaranlıqdır. Nəinki ora tarix deyildi, orada tarixdir. İnsan əslən insan deməyək. O gündən ki bu yer yaranıbdır, ya yer vücuda gəlibdir. Yaranan deyəndə Allahın Allah kimi bir qüvvəni düşünmək istəyirik. Vücuda gəlmək deyəndə Allahdan xaric bir qüvvəni düşünürük. O zamandan ki yer yaranıb ya vücuda gəlibdir, bu tarix başlanıbdır. Yerin tarixi başlanıbdır. Ondan öncə də o birisi səyyarələr var, filanlar var, bəhmanlar var. İndi mən sonralarda əgər bu kitabda işarə olsa deyəcəm ki, biz insan olaraq çox xülasə indi bir 10-15 saniyədə deyim. Biz insan olaraq tarixin çox uzuq zamanlarını bilmirik. Məsələn bilmirik dünya, əslən bu dünya dediyimiz, yəni tamam kəhkəşanlar. Bunlar kozmos deyirlər ha, o nə cür vücuda gəlibdir. Bunu bilmirik. Buna nəqil düzəldiblər. 2 dənə nəqil var bu haqda. Biri budur ki, bu veyi var idi Allah adı ilə o yaradıbdı. İkinci qüvvə ki, ikinci teori ki gəldi ortaya budur ki, Big Bang fərziyyəsini gətirdilər. Bu da bir necə Allah yaradıbdı bir əfsanədir. Bilmirik şu düzlüyə şeydir. Bunu bizə bir iddə deyiblər, biz də inanmışıq. Eyni beş cəhənnəm kimi, eyni qiyamət kimi. Bir iddə deyiblər, biz bilmirik doğrudur, yalandır. Big Bang də eyni buna tay. Yəni Big Bang'in o qədər doğru ola bilər ki, Allah yaratdığı doğru ola bilər. Çünki hər ikisi də teoridir. Heç birisinin də vaqiiyyəti ola bilər ki, olmasın. Ola bilər hər ikisi də vaqiiyyət olsun. Ola bilər bir Allah olsun ki, Big Bang'i yaratsın. Budur. Və ola bilər bir Big Bang olsun ki, Allah'ı yaratsın. Və ola bilər cələrində bir ayrı teorilər çıxsın. Amma hər halda istədim nə deyəm? İstədim deyəm ki, teorilər ki bizə deyiblər, həmişə biz adət elədiyimiz teorinin, eşitdiyimiz, yorulduğumuz teorinin qabağına bir yalan bir şey teoridə çıxsa, ağla batmayan da çıxsa biz onu qəbul edərik insan olaraq. Məsələn, Allah teorisinin qabağına Big Bang teorisi gəldi. Tamam. Biz Allah teorisindən və Allahdan və Allahçılardan yorulduğumuz üçün Big Bang'ə çox ürək göstəririk. Buna görə ki, Big Bang tazadır. Bunun teori verənlərindən biz hələ din görməmişik, bunlardan cinayət falan görməmişik, onun üçün qəbul edirik. Amma bir zamandan sonra bunlardan qaçacaq. Çünki bunlar da məsələn bombaton düzəldəcəklər, salacaqlar insanların başına, insanları öldürəcəklər, şikəncə eləyəcəklər falan. Bəhman biz bunlardan da qaçacaq, bir ayrı teoriya ehtiyacımız olacaqdır. Amma deyirlər ki, bu teorilər elmin yolunu açır. Məncə Allah yaratmaqla bunun fərqi yoxdur. Hə, ola bilər deyirlər ki, məsələn Allahçılar gəliblər deyiblər ki, dünya kürəsi məsələn 300 ildir yaranıb, 30 ildir yaranıb. Bağışlayın, 300 ildir, 3000 ildir, nə bilim 30 min ildir, 3 milyon ildir. Bunları ötürək, bu ədədləri hamı iştibah eləyə bilər. Məsələn, dünənəcən deyirdilər ki, alimlər belə deyirdilər ki, filan şey bu cürdür. İndi deyirlər ki, yox, məsələn, neçə milyard ildir. Bunun üçün bu zaman o amar ərqama baxmayaq, əsli sözə baxaq. Əsli söz budur ki,
məsələn, biri də deyirlər ki, indi hətta Big Bang teorisi, mən kamil bilmədiyim üçün bu haqda çox danışmayayım, Allah teorisindən daha axmaqanə fikir gəlir mənə. Bəlkə sizlərə yaxşıdır. Çünki məsələn, deyirlər Big Bang böyüklüğü bilirsiniz nə böyük deymiş? O birinci inficar. O böyük inficar deyirlər barmağın ucu canıymış, böyüklüğü. Axı bu barmağın ucu böyüklükdə bir inficar əvvələn nədən gəldi bu inficar? Əvvələn bu özü nədən tapıldı? Çünki əvvəlcə bir maddə ola ki, bu onda bir inficar tapıla. Big Bang ola. İndi bu Big Bang barmaqdadır. Bu necə doğdu? Bu korələri, kəhkəşanları falanları doldurdu. Günləri, ulduzları, ayları, qəmərləri falanları doldurdu. Eyni dediyim kimi bu da bir Allahın bir ayrı formətidir. Pəs arkeoloji bilginləri, alimləri yer altındakı insan əsərlərindən, yəni o əsərləri ki, insanlar ölüblər, qalıb yer altına, ya insanlarla dəfn ediblər, qalıb o altına, ya məsələn, bilirsiniz, bəzi şeylər düz gəlmir. Mən bu son zamanlarda bəzi şeylərə diqqət edirəm. Bir təməddün necə gedər torpağın altına? Suyun altına getməyi qəbul edirəm. Ola bilər su, buz əriyə, yağış çox yağa gələ bir təməddün gedə suyun altına. Dəniz gələ ondan üstə, qala dənizin altında. Bunu inana bilirəm, bunu görə bilirəm, qəbul eləyə bilirəm. Amma necə bir təməddün 10 metr torpağın altına gedər? Bunu mən qəbul eləyəmirəm. Məsələn, mən indi Təbrizin o Məqbərətüş Əra dedim. Göy məscidin altında tapıldığı qəbristana doğru edirlər Parini səngi. Ona şək gəlirəm. Necə şək gəlirəm? Dostlar, baxın, ora 9 metr yerin altındadır. Deyək ki, 1 milyon il qabaq əslən. 5 milyon il qabaq. Axı 5 milyon ildə nə gəlib torpaq? Əgər bura deyək ki, sel gəlibdir, sel özü ilə torpaq gətirər. Bu torpaqlar cumar oturar. Siz bunu qazanda onu görərsiniz ki, burada bir belə zamanda bir torpaq var, burada bir belə torpaq var, ayrı-ayrı olar. Bunların möhkəmliyi, yumuşaqlığı da fərq olar. Bəzisi daş olar, bəzisi biraz yumuşaq olar, bəzisi biraz qumlu olar, bəzisi ət toprağı olar, bəzisi qərə toprağı olar, bəzisi duzlu olar, bəzisi duzsuz olar. Beləsi görərsiniz ki, bu da var. İndi bu 9 metr toprağa baxırsınız, orada görürsünüz ki, hamısı qərə torpaqdır. Yəni, burada sel gəlməyibdir. Nə olubdur? Məsələn, bu yeri bir dana böyük bir şey. Məsələn, deyin ki, biz bilirsiniz, zəmini şoxumlayanda bəzən bel ilə qazarıq, qovzarıq şöyə, vururuq, yəni altın üstə gətiririk. İndi, məsələn, deyək, bir dana yekə bir bel varmış, yekə. Məsələn, Təbriz yekəlik da. Təbriz yekəlik, yəni Təbriz dərəsini hesablayın. Çünki, məsələn, Eynalı dağları ilə bu birisi dağların arası dərədir da. O dərədə Təbriz düşülüb. Siz deyəcəm, bir dana bel olar, bu yekəlik da. Əlin sola 20 metr yerdən götürə, qozya çəvirə vura yerə, altın üst eləyə. İndi bunu biz qazanda görək 8 metrlikdə ev eşik var. 9 metrlikdə biraz əqilə sıxışmır. Zəlzələ də olsa tamam, yəni zəlzələ oldu, bu ev yıxılar da. Hatta bunun torpaq ağlayıb hardan gələcək bunun üstünə? Axı Təbrizin dağları yerindədir. Məsələn, deyək, bu dağlar əvvəl ağlayıb gəlsə, gərək torpaq qırmızı ola. Çünki dağların torpağı qırmızıdır. Gərək burada torpaq, amma görək qəp-qərə torpaqdır. Bu mənə biraz, mən zəminşünas deyiləm, yəni yeri tanımıram. Fəqət ağlıma bir sualdır çatır və bu sual məni biraz gecişdirir, düzdür axtarsanız. Nəzərimə gəlir ki, orada bir məsnui bir iş görülür. Bilirsiniz, indi İranlılar bizə tarix düzəldirlər də, yəni bəlkə bir zaman gələrlər deyərlər ki, burada ölənlər farsdılar. Onu mən istəyirəm ki, indidən deyəm ki, bu beləsi bir şübhənin altındadır. Çünki axı 9 metrin altında nə qeydirlər? 9 metr torpaq istəyə bir otura bir yerin üstündə, deyək ki, sel gətiribdir. Milyonlar il çəkər. 3000 il, 2000 il, 5000 il çəkməz. Milyonlar il çəkər ki, o qədər torpaq o sellə gələ, deyək Təbriz şeydir da, çaymış. Deyək bu çaydan sel gəlibdir, torpaqlar oturubdur. 1 milyon, məsələn, deyirlər 3000 il, 5000 il da, hər neçə ildə ki, orada dəmir əsərlərin, adamların tapıblar o dövrələr, tamam, qəbul edək. Deyək ki, burada sel gəlibdir, 3000 ildə, 5000 ildə, 10.000 ildə buranın üstünü batırıbdır.
torpaq 9 il 3000 ilin sözü deyil. Bu əvvələn dedim layə yoxdur bunun içində. Yəni biz Eynalı dağına baxırıq, görürük ki, Eynalı dağında məsələn qırmızıdır, ağdır, sarıdır, qərədir, beləsi gəlir şayə. Bunu baxanda görürük ki, bəzi yerlərdə Qazanda görürük ki, elə beləsidir. Məsələn, qumludur, ət torpağıdır, azca qumu var, çox qumu var, daşlıqdır, kollən. Bunları görürük. Oradan bilirik ki, burada bir zəminşünası farsça deyirlər. Zəminşünası dövrələr keçirdikdir. Amma Təbrizin o göy məcidin qazıntılara baxanda orada bu dövrələri görmürük. Biraz mənə çox əcib gəlir. Doğrusunu axtarsaz nəzərimə gəlir ki, bəlkə də qazıblar, bunları quyulayıblar, sonra da üstündə bir 5-10 ildən sonra da üstünü açırlar. Orada da biraz şey olandan sonra bərkiyəcək da açırlar, deyirlər bu buradadır. Necə ki bilirik da şəriətinin sonunda oradan ki gedirik Qəbristana tərəf yetişir. İndi deyirlər də Azərbaycan xiyabanı gəlir, Kəmərbəndi. Kəmərbəndi xiyabanı gəlir, bölür iki yerə, şəriəti aşağıda qalır, üstü də gedir İmamiyyə tərəf. Orada bir gön kərxanası var idi. Beləsi deyim, dəqiqən orada bir yol ki gəlir, bir əlavə düzəlir. Biri Kəmərbəndi, biri də şeydən gəlir, gedir üstə İmamiyyə qəbristanına, oradan da gedir terminala. Əgər bunu siz bir əlavə fərz eləsəz, onun gün çıxan şimal tərəfində, cənub tərəfində. Yəni İmamiyyə tərəfində, amma Abrəsan tərəfində. İmamiyyə tayında, Abrəsan tərəfində bir əlavənin o zilində bir fabrika var idi, gön fabrikası idi. Əslən o gönün fabrikasının suyu ora gedərdi. Ora iyili dərə deyərdilər, iyili su deyərdilər. O fabrika bir dənə kürəsi var idi onun. Böyük bir kürəsi var idi. Hətta mən orada bilmirəm gönləri qurutmaq üçün nə üçün. Onun böyük bir uca eyni kərpiç kürəsi kimi bir kürəsi var idi onun. Bir dənə də karxana var idi. Çox bədqəvarə bir karxana idi. Bunlar yıxdılar onun yerindən bizə Asar Bastanı düzəltdilər. Mən hətta onun haqqında Radio Fərdada da bərnamə qoydum. Dedim ki, bunlar tarix düzəldirlər. Bir yol. Təbriz bazarını dəyişdilər. Təbriz bazarının kamilən bu iki təmir edirik. Təmir deyə bazarın əski kərpislərin və formatını dəyişdilər. Vəli tüm zaman içində dəyişdirirlər və biz onu hər gün gedirik, gəlirik, görürük, deyirik, bəlkə okey, təmir edirlər. Amma bir adam ki, 10 il bundan qabaq onu görmüşdü. İndi də gedir, görür ki, dəyişibdir. Formatı dəyişib, qiyafəsi dəyişib. Yəni, onun qiyafəsi deyək ki, məsələn, 2 dərəcə ilə idi, bunun qiyafəsi məsələn 3 dərəcə ilə idi. Məsələn, çox azdır, amma fərqlidir. Öyle bu fondasyonu dəyişdirir. Material dəyişibdir, hər şey dəyişibdir, rəng dəyişibdir, hər şey dəyişibdir, amma bundan geçək. Bu fəqət bir şək idi ki, araya qoydum, bilərsiniz ki, mən nə deyim. Bu sözlərdən, burada gəldik, dedik ki, tamam, deyir ki, bu insan bağıstanşünaslar, yəni arkeologistlər, insan əsərlərin yerin altından axtararaq tarix öncəsi dövrələrin mədəniyyət dairələrini belə bulub meydana çıxa bilirlər. Bilirsiniz, bunlar axtarırlar, tapırlar, deyirlər, hə, bu filan dövrənidir, bu da filan dövrənidir. Xalq bilgisi araşdırıcıları da masalların, mitlərin, mənkibələrin, atasözlərinin bir taxım mədəniyyət dairələri vücuda gətirdiyini ortaya qoymaqdadırlar. Deyir, necə ki, bağıstanşünaslar yer altında olan asarları, əsərləri, insan yapdıqların bularaq, onun üzündən bunların dövrələrin, mədəniyyətin müşəxəs edirlər. Məsələn, bu dövrədə insan başarıbdır, məsələn, bürüncü əridibdir, bu dövrədə rüya əridibdir, bu dövrədə misə əridib, bu dövrədə qızılı tapıb, bu dövrədə dəmiri tapıb. Məsələn, onları bilirik, bu dövrədə filan şeylər, hər dövrənin özünə aid bir şeylər deyirlər də, onun da üzü ilə bəlli edirlər yer altını. Deyir ki, eyni olar kimi xalq bilgisi araşdırıcıları, xalq bilgisi, yəni, indi bunun da elmi adı var, görək bir yerdə deyəcək ya yox, amma mən də bilmirəm adın, elmi adı, amma bunun bir elmi adı var. Xalq bilgisi araşdırıcıları, bir də insanlar vardı, insanların bilgilərin, camiələrin, millətlərin bilgilərini araşdırırlar. Bunlara
folklorist deyək, nə deyək, hər halda bu cür bir şey, insanlar vardılar ki, gedirlər insan camiələri təhqiq edirlər. Deyir ki, onlar da neynirlər? Masal dedik dastan hikayə, mitlər, əfsanələr, usturələr, mənkibələr, dini oxumaqlar, dini dualar verdilər filanlar. Ata sözlərindəki farsıda və ərəbcədə zərbül məsələlərin bir takım, diqqət buyurun, bu iki cürə yazılır. Bəzən bu takım deyirlər Türkiyədə, yəni xota da bilirsiniz, xoş şalvarın ikisinə həm deyirlər takım, yəni həm şalvar, həm şey, bunlar bir-birinə uyurlar, bir-biri iləndirlər. Buna takım deyirlər. Eyni halda takımın bir şeyi də anlamı da ola bilər. O da budur ki, məsələn, takım sözündən ola bilər. Məsələn, bunu əynimizə taxırıq. Xoş şalvarı bizə giydirirlər da. Məsələn, gedirik, tikdiririk ya, alırıq, bizə giydirirlər, porob eləyirik filan. Takım kəlməsindən ola bilər. Amma takım deyəndə, yəni dəst. Dəst deyəndə olur hər şey ki, dəst ola. Məsələn, istikan ləmbəkinin dəsti bəllidir. Məsələn, Azərbaycanda 6 dana istikan olur bir dəst. Kanadada 4 danası olur bir dəst. Ərz eləyim, çünki ailə fərq edir da. Məsələn, birdən görürsünüz ki, bir dana gəlinə cahaz alacaqlar, dəst alırlar 100 parça. Ona da yenə takım deyirlər, çünki o da bir parçadır, 100 parça. Məsələn deyirəm, onu misal vurdum. Bu takım sözü oradan gəlir. İndi takım, biz bəzən buna takım deyirik, bəzən də takım deyirik. Bu ikisi bir şeydir. Hər halda bir takım, yəni bir dəst bir şey, bir mədəniyyət dairələri vücuda gətirdiyi ortaya qoymaqdadır. Deyir, bu sözlər, ata-baba sözləri, masallar, mitlər, isturələr, din sözləri filan, bunlar hamısı bir takım, yəni bir neçə, bir sürü, bir tedad. Mədəniyyət dairələrin, mədəniyyət hövzələrin, dairə hövzəyə də demək olar. İndi bunu coğrafiyalarda baxın da, məsələn, Ağdəniz dedik, indi deyək Azərbaycan. Deyək, məsələn, Gilan, Mazəndaran o tərəfdən deyək. Deyək, məsələn, bu cürsü. Ona görə bir takım, yəni bir dənə yox, bəlkə neçə dənə mədəniyyət dairələri vücuda gətirdiyini ortaya qoymaqdadırlar. Kimlər bunu gətirir, görsədirlər? Bunu xalq bilgisi araşdıran insanlar bu masallara, hekayələrə, nağıllara, usturələrə, ata sözlərinə baxaraq bunları deyirlər ki, məsələn, burada ortaq bir şeylər vardır. Mədəniyyətlər vardır. İndi diqqət buyurun, burada bir dənə bir şey qatışdı mənim zehnimdə. Bu adam dünənəcən deyirdi ki, bu nağıllar, hekayələr, filanlar, mitlər, məngəbələr, filanlar, bunlar kültürdür. İndi deyir ki, bunlar mədəniyyət dairəsindədirlər. İndi bu sözlə nə deyir əslində? Əslində bu deyir ki, mədəniyyət kültürü vücuda gətirir, kültür də mədəniyyəti vücuda gətirir. Bu sözü danışır ki, təkrar eləyəndə mən görürəm ki, bunu deməyə çalışır. Mənim nəzərimə də mədəniyyət əslidir. Marksın da nəzərində mədəniyyət əslidir, yəni iqtisad. Mədəniyyət dediyimiz bir şey, dostlar, iqtisaddır. Kültür dediyimiz bir şey ehsas, bir yerdə doğudur. Biz o şeydən alırıq da, məsələn, o mədəniyyətdən bir duyğular alırıq. Məsələn, deyək ki, aşiq oluruq birinə, o qollarını açıb süzür, deyirik ki, təyyara kimi uçur. Ayaqları yerdə durmur, göydə məsələn. Baxın, bu elə, ya onun telləri bənzədir bir şey, ya bir dənə məsələn, orada radio bir musiqi salır, bu mədəniyyətdə. Həm radio, həm o musiqi, həm də o dəstgah ki, onu yayır, həm o sistem ki, biz alırıq. Bunlar hamısı mədəniyyətin məhsulları, mədəniyyətin özləridirlər. İndi məsələn, biz onu eşidəndə, o musiqini eşidəndə, məsələn, bir hal tapırıq. Bu da bizə bir kültürümüzü yaradır. Bu sözlərdən anlaşılır ki, mədəniyyət dairələrinin də özlərinə məxsus coğrafiya alanları və bu alanların bəlirli sınırları var. Deyir, bu sözdən anlaşılır. Üstəki cümlədən ki, mən də dedim ki, məsələn, coğrafiya əsasındadır. Deyir ki, mədəniyyət dairələrinin, mədəniyyət hövzələri, hövzə coğrafiyayı nəzərdə tutun, özlərinə məxsusun sözü özəl. Özlərinə özəl coğrafiya alanları var.
Coğrafi alan, meydan, ərsə, hovzə. Baxın, hovzə, ərsə, meydan. Bunların hamısı alan anlamına gəlir. Bilirsiniz, hava alanı bu ona deyir. Məsələn, spor alanı, məsələn, meydan, vərziş meydanı, hər halda. Və bu alanların bəlirli, aydın, farsca roşən, aşikar, vazih sınırları var, mərzi var, sərhəddi var. Yəni, məsələn, Azərbaycan mədəniyyəti deyək, Fars mədəniyyətinə qatışmır. Kültürü də qatışmır. Bunun sınırı var. Kürdlərlə, ermənilərlə daha belə. Bu sınırlı bir şeydir. Mədəniyyət də, kültür də. Sınırlıdır. Torpaq üzərindədir və sınırlıdır. Mən bunu çox gözəl tərif edir. Yəni, adam bundan çox şey. Ondan ötəyə getmir. Deyir ki, o sınırdan o üzə geçmir. Amma baxın, məsələn, saz, məsələn, balaban, məsələn, zırna, məsələn, gitar. Bunlar bir mədəniyyətdirlər, hərəsi bir mədəniyyətdədir. Amma baxın, birdən siz görürsünüz ki, o saz Türkiyədə də var, ki, türkdilər əlbəttə, ermənilərdə də var, kürdlərdə də var, ərəblərdə də var. Biraz değişik olur bəzən. Yəni, məsələn, biraz yekəldiblər, kiçildiblər, qolun uzunluğu ediblər. O fərqlər bəlkə o mədəniyyət, o sınırları bəlli mədəniyyətdən keçəndə dəyişibdir. İstədim bunu deyəm. Saz, məsələn, görürsünüz ki, biraz dəyişibdir orada. O mədəniyyət dəyişdirib əslində, sınır, o torpaq. Pəs dedi ki, ondan ötəyə getmir, o mərzidən, o sınırdan ötəyə, ötə yəni qabaq, önə getmir. Ön olur bizim qabağımız. Diqqət buyurun, məsələn, mənim önümdə bu kamera var, telefon var. Ötə biraz qabaqlıqdır, biraz məndən aralığı çoxdur. Çünki hər mədəniyyət başqa bir sistemə girir. Çünki hər mədəniyyət özünün başqa yəni fərqli, ayrı, türkcədir, fərqi ərəbcədir, başqa türkcə, ayrı da onun bir ayrı anlamıdır. Başqa bir sistemə girir. Sistem dedik ki, hər o şey ki, bir-biri ilə işlir, onun, məsələn, bizim dinimiz, məzhəbimiz, dilimiz, tariximiz, coğrafiyamızda bəzi işlər görür, bunlar bir-biri ilə işlirlər. Hətta yalancılığımızla belə işlir. Çünki bizim dinimizi əylə dərləşdirmişik ki, yalan da danışanda biz eləyə bilək, onu danışa bilək. O sistemdir hər halda. Xanımların haqqı, uşaqların haqqı, böyük kişilərin haqqı, qocaların haqqı, erkəklərin haqqı, dişilərin haqqı, bunların hamısı, heyvanların haqqı, meşənin haqqı, torpağın haqqı, bağın haqqı, ağacın haqqı, bunları biz, hamısı bizim bir sistemdir, bizim yaşadığımız sistem. Adeta hər mədəniyyətin başqa bir məntiqi, başqa bir estetiki, başqa bir həyat görüşü vardır. Bunu ilə mən dediyim sözü deyir, mən əslində bunu təkrar edirəm. Deyir ki, adeta, yəni normal bu da. Üst-üstə görünür. Adeta belə olar. Üst-üstə görünür ki, hər mədəniyyətin başqa bir məntiqi, özünün başqa bir məntiqi var. Hər mədəniyyətin. Məsələn, deyək ki, elektrik bir mədəniyyətdir. Bu mədəniyyət çoxlu şeylər yaradır. Bu elektriksiz mədəniyyətinə fərqlidir. Şam ya Şəm mədəniyyəti ilə fərqlidir. Məntiqləri, düşüncəsi isə fərqlidir. Mən bir dəfə Günas TV-də dedim, baxın, bərqin gəlməsi ilə biz eləyə bildik ki, apartman, hayraz düzəldik. Göydələn düzəldik. Niyə? Çünki daha bizim gün işığına ehtiyacımız olmadı hər yerdə. Öncələr niyə düzəldənmirdik? Çünki çox yer qaranlıq olurdu. Qaranlıq olanda qorxulu bir yer idi. Heç kəs yaşamaq istəmirdi qaranlıqda. Amma indi elektrik olduğu üçün saxtımanlar 100 dana vahid bir-birinin nəticə üstdən də işıq gəlməsin, dövrədən də işıq gəlməsin. Çıraqları yandırırlar, işıqdır, gürüz kimi. Bu bir məntiqdir və bu məntiq həman məntiqdir ki, bu
məntiq həman məntiqdir ki, şey məntiqdən keçir. Rönesansdan keçən məntiqdir. Yəni Rönesans məntiqi ki, gəlir cəhli dəlir, dini dəlir. Bu məntiq həman məntiqdir ki, gəlir burada şeyi keçir. Aha, biz də bunu itirdik. Acaba o həman məntiqdir ki, gəlir sonunda qaranlığı dəlir və elektrik gəlir, həman işi görür ki, ağlı dəlmişdi dinin və xurafatın qabağında. Pəs hər mədəniyyətin özünə görə bir məntiqi də var. Mən bunu hara getdi, bu əlim dəydi. Tamam. Bəli, deyir ki, bəlini dedim, amma tapa bilmirəm, harada qaldım. Adeta hər mədəniyyətin başqa bir məntiqi, başqa bir estetiki, estetik dedik hünər. Hər mədəniyyətin özünün bir başqa hünəri var. Baxın, ona görə də hünər dəyişir, musiqi dəyişir, nəqqaşi dəyişir, mücəssəmə dəyişir. Baxırsınız, görürsünüz ki, hər dövrün, məsələn, mətbuat bir mədəniyyətdir, gəlir, karikator gətirir özü ilə. Məsələn, karikator taza bir hünərdir. Bu estetik rəqslər dəyişilir, vərziş gəlir, vərzişlər dəyişilir. Başqa bir həyat görüşü vardır. Hər mədəniyyətində başqa bir həyat görüşü var, yaşam görüşü var. Buna deyirik fəlsəfə. Yəni, hər mədəniyyət, baxın, beləsi deyim, hər bir ixtira özü ilə bir taza məntiq, məsələn, kompüter və internet, bu iki dənanı görün, taza bir məntiq, taza bir görüş, taza bir fəlsəfə, taza bir yaşam gətiribdir. Əslən, o bəşəri ki, internet və kompüter çağında doğulur, bizlər yox. Onlar iki doğulurlar, məsələn, mənim nəvələrim. Bunlar göz açandan uşaqlar bu telefonla, bu internetlə keçəlirlər. O məntiq ki, bunlar yaşayacaqlar, biz nə fərqidir? Bununla belə bu bir mədəniyyətdir, bir teknolojidir, amma məntiqimizi dəyişdirəcək, düşünməmizi dəyişdirəcək, fəlsəfəmizi dəyişdirəcək, cəhanbinimizi dəyişdirəcək, bizim behişli cəhənnəmimizi dəyişdirəcəkdir və bunlar təsir qoyur. Bir dənə də misal verin tarixdən, deyirlər ki, bu əgər adı yadıma düşür, bir dənə bizim mollamız vardı, məntiq və fəlsəfə yazıbdı, şeirlə yazıbdı. O deyirlər ki, mütəqidir ki, zat və cöhər dəyişməz fəlsəfədə. Deyir, sonra əqqaslıq maşını gəldi, bundan bir əks saldılar, apardılar, ya uşaqlarından bir əks saldılar, apardılar. Bu adam əksə baxan kimi fəlsəfəsi dəyişdi. Dedi ki, cöhər dəyişə bilər. İndi bu qədər. Yəni, istəyirəm deyəm ki, hətta o şeylər də beləsi düşünə biliblər. Bu üzdəndir ki, mədəniyyətlər bir-birinə alışmırlar. Bu üzdəndir. Yəni, bu səbəbdən ki, hər mədəniyyətin özünün bir coğrafiya, bir şey var, o coğrafiyadan keçmir o birisinə. Və o coğrafiyada olan hər mədəniyyət özünə məntiq, hünər, fəlsəfə, həyat tərzi yaradır. Deyir, bu üzdəndir ki, mədəniyyətlər bir-birinə alışamırlar. Alışmaq, qabaqcada demişəm, od tutmaq, yanmaq. Amma od rahatca tutmaz. Siz bunu çox çalışarsınız, pilərsiniz, birdən bu od tutar da sönməz. O zaman ki, sönməmək mərhələsinə getdi, alışmaq olar. İndi, alışamırlar, yəni bir alışmaq var, dedim bizim dilimizdə, bir də onun mənfisi var, alışmamaq var. İndi alışamırlar, burada alışanmırlar gərək olsun, ya alışamırlar gərək olsun. Mən bunu dilçi olmadığım üçün deyə bilmirəm, amma mənfidir, yəni adət eləyənmirlər. Bir-birlərinə uyğun olmurlar, bir-birinə yaraşmırlar. Dedim, məsələn,
Siz eləyə bilməzsiniz, eşşəklə minəsiniz məsələn CT, məsələn deyirəm, olmaz. Eşşək əsri, bir əsridir eşşək minmək, palan düzəltmək. Ya məsələn palanı qoyasınız təyyarəyə, məsələn minəsiniz təyyarəyə, ya maşına məsələn. Onlar bir-birindən cür gəlməz. İki mədəniyyətin fərqli dövrələrinin, fərqli yaşamlarının şeydir. Yenə bundan dolayıdır ki, yenə də deyir bir ayrı dəlil gətirir ki, yenə də bundan dolayı bir mədəniyyəti bütün sistemi ilə qəbul etməyənlər onun bəzi bölümlərini alamırlar. Deyir ki, yenə bu dəlillə ki, bir mədəniyyət yaşamı, fikri, fəlsəfəni dəyişdirər, məntiqi hünəri dəyişdirər, düşüncəni dəyişdirər, fəlsəfəni dəyişdirər. Deyir, bunun üzrünədir ki, diqqət buyurun, ha baxın, İranda müşkülümüzü görün. Görün, İranda müşkülümüz haradadır. Yenə bundan dolayıdır ki, bir mədəniyyəti bütün sistemi ilə qəbul etməyənlər, əgər bir mədəniyyətin tamamın və kompleks, onun zərrəcə ondan eşiyə atmamaq şərti ilə qəbul etməyənlər, onun bəzi bölümlərini alamırlar. Onun bəzi bölümlərini deyir ki, mən qərbin bəzi yerlərini götürəcəyəm, götürməyəcəyəm. Deyir ki, o olmaz. Məsələn, siz deyəsiniz ki, mən qərbin teknolojisini götürəcəyəm, dava dərmanını götürəcəyəm, döktürün götürəcəyəm, amma hizbin götürməyəcəyəm. Amma parlamanın götürməyəcəyəm. Amma seçkilərin götürməyəcəyəm. Amma hüquq-i bəşər dediyi bir şeyi götürməyəcəyəm. Amma hüquq-i beynəlmiləl dediyi bir şeyi götürməyəcəyəm. Amma məsələn, geylərin, lezbiyenlərin və o birisilərin haqlarını qəbul etməyəcəyəm. Məndə məsələn, olmaz. Yox. Hüquq-i bəşər gey də bəşərdir, lezbiyen də bəşərdir. Onun da haqqı var. Qaçaqçıdır bu, teröristdir, bunun haqqını qəbul eləməyəcəyəm, yox. Bu da insandır, qaçaqçıdır, ya teröristdir, bunun da haqqını qəbul eləyəcəksən. Diqqət, mədəniyyət, istədim deyəm ki, bu qədər, bunu deyir. İndi, İranda bunun tərsəsidir. İranda hala bu günləri, islah tələblərinin ən başları, xaricədə oturanların ən başları deyirlər ki, biz آن چیزی که برای ما خوب است میگیریم جنبه های مثبت تمدن onlar demirlər təməddün, deyirlər fərhəng qərbi رو میگیریم, teknoloji qərbi رو میگیریم. O halda ki teknoloji deyil, bu bir mədəniyyətdir, bu bir yaşam tərzidir, bir yaşam cürüdür, bir düşüncə cürüdür. Siz eləyə bilməzsiniz ki, teknolojini maşına alarsınız, qanunu alarsınız. Məsələn, mən bir dənə bir şey düşündüm, dünən gecə buna fikirləşirdim. İşləyə, o da buydu. Rıza Palani gəlir, məclisi deyir təvlə. Dostlar, təvliyə nə tökərlər? Mal, davar, eşək, qoyun, inək, toyuq, cücə, hər nə tökərlər. Bunlar orada neynərlər? Onlara bir şey versən yiyərlər, hüquqları. Verəcəksən yiyərlər. Onlar orada neynərlər? Məzərət istəyirəm, onların tolidi nədir? Sıçmaq. Onlar sıçarlar. Pox. Onların poxu olur. Nümayəndələr məclisdə gedirlər. Bunları qoydular təbliğə. Çünki məclisin adı təbliğədir. Bunları qoydular ora, onlar maldılar, inəklər, eşəklər, getirlər, qoyundular, buzavdılar, toyuqdular, bu cür bir şeylər. Tamam. Bunlara yemək verəcəklər, hüquqları. Bunlar sıçacaqlar. Nə sıçacaqlar? Qanun. İndi bu sıçdığı mal heyvanı neynərlər? İki iş görərlər bunlar. Azərbaycanda. Biri budur ki, mal heyvan bunun üstündə yatar, özü batar bu poxuna, hər yeri poxlu olar. Amma sonunda gərək bunu yuvalar. Təmizləyərlər. Qış çıxacaq, yay gələcəkdir, bunun tükünü yuvacaqlar, gətirəcəklər, yuvacaqlar, eləyəcəklər yol. Ya da özü töküləcək üstündən. Hər halda bu pox bərkiyəcək, olacaq kərmə, bunu kəsəcəklər, yandıracaqlar. Bu dərdə dəyməz. Bunu fəqət yandırmağa dərdə deyər. Kərmə. Yox, ya da ki, elə onu qoymazlar mal heyvan yatsın üstünə, gündə süpürərlər, tökərlər eşiyə. Yəni, məclis ki, İranda, diqqət buyurun, bu tənzir mən deyirəm, amma vaqən tənzir. Keçən 100 ildə qanunlar ki, məşrutədən sonra, Rıza Palanidən bu yüzə məclisdə qanun geçibdir, hamısın rüşvət ilə filanla ayaqlayıblar, töküblər eşiyə. Yəni, siz bir dana qanun görsədin ki, icra olub bu məmləkətdə. Məsələn, demişik ki, bizim məmləkətimizin qanunu var. Yəni, İran adlı məmləkəti ki, deyirik, İran bizim məmləkətimiz desək əgər, əlbəttə, istəyək də istəməyək, biz onun içində yaşayırıq.
Amma deyin ki, orada keçən yüzildə bir dənə qanun təsvib olubdu. O qanun əməli olubdu, ayaq altına atılmayıbdı. Yox, mənim nəzərim elə nümayəndələr də məzərət istəyirəm. Qanun sıçıblar, onu atıblar. Özlərinin etiqadı var. Çünki bilirsiniz, ən çox qanunu sındıran iki qışdır. Bir, polisdir. İki, qanun nümayəndə məclislərdilər. Bunlar heç qanuna boyun əyməzlər, çünki istisnadırlar. Bunların istisnası var. Məsələn, polis özünü də cərimələməz, şeyi də cərimələməz. Nümayəndələri də cərimələməz. Hətta ustandarı, fərmandarı, bəxşdarı bunları da cərimələməz. Nəticədə qanunu hər halda bu çoxu fikirlə bu tikəni qırın qoyun millət görsün. Mən bunu dünən özüm bunu düşündüm ki, belə bir yəni o istəyirəm indi bunu deyəm. O fərhəng ki deyir məclis təvilədi, tövlədi. O fərhəngin tamami mədəniyyəti də tövləliğə gedəcəkdir. Bunun üçün görürsünüz ki, şah gəlir məsələn deyir ki, ağa bizə hizb lazım deyil. Ya iki hizbi var şah zamanı, Məhəmməd Rza zamanı deyir ki, bir dənə özüm bunlar həzb olsun, gəlsin mən özüm bir hizbi düzəldirəm. Hər kəs olur olsun, olmur xoş gəldi. Onun bəzi bölümlərini al. İndi İranda dəqiqən bu sistemdir. Yəni deyir ki, mən maşını alacağam, qanununu almayacağam. Bimaristanı alacağam, qanununu almayacağam. Danışgahını alacağam, şeyini almayacağam. Yenə bunu dünən fikirləşirdim. Mən bu kitab məni çox fikrə aparır. Dünən yenə fikirləşirdim. Baxın. Japonlular bizə parça satırlar, radyo satırlar, televizyon satırlar, yaxçəl satırlar, hər şey satırlar da. Nə mənə ki görürsünüz satırlar, bunları satırlar. Nə cür olubdu? Onlar bilirlər ki, bizim səlqəmiz belədir. Axı onların özlərini, diqqət buyurun, ha dostlar, ki qulaq asacaqsınız ya, indi qulaq asırsınız. Baxın, onların Amerikanın, Kanadanın və Japonun bərqi 110 voltudur. 110. Bizim evdəki, burada Kanadada mən oturam, 110'dur. Japonda 110'dur. Bərq adamı öldürməz. İrana düzəltdikləri 120'dir. 2 qat çox gərək müqavim ola. Yəni 2 qat çox gərək buna məvad qoyalar. 2 qat çox bunu gərək pul verib alasın. İndi davamı da azdır. Calibdir. Bu lampi ki 110'dur və 110 bərqi ilə işləyir, o 220'dən çox davam gətirir. Həm ucuzdur, həm rahat düzəlir. Bu nədir? Bizə parça düzəlir. Bunu necə bilirlər ki, İranlılar bunu o parçanı sevəcəklər. Bunu o paltarı sevəcəklər. Bunu o televizyonu bu modeldə düzəlsə sevəcəklər. Bu rəngdə düzəlsə sevəcəklər. Amerikalılar da, Avropalılar da bu cür. İndi diqqət buyurun, bir dənə ayrı məsələ deyim. Qacar dövrü biz xaricədən çox bir şey almazdıq. Çox bir şey almazdıq. Alardıq çox az. Qənd alardıq, bəzən çay alınardı, bəzən ədviyyələr alınardı, biraz da parça alınardı. Son zamanlarda parça alınardı, qabaqca alınmazdı. Çünki qabaqca dəstgah yox idi ki, Avropada da parçanı düzəldir. Biz özümüz hər şeydən özü toxurdu. Hətta bu son zamanlara qədər belə bizim özümüz parçanı tolid edərdik. İndi diqqət buyurun görün. Nə ittifaq düşdü? Avropada gəldilər, yağ düzəltdilər. Bu güllərdən, o tərəfdən, meyvələrdən yağ düzəltdilər. Bu yağı özləri yedilər. Roğən nəbati, yəni baxın, yağın, roğən də türkcədir, nəbati də türkcədir. Üzr istəyirəm, ərəbcədir, hər ikisi ərəbcədir. Roğən nəbati, yəni yağ ki, bitkidəndir, bitkidən, gövgörəntidən. Adı üstündədir. Muntaha bu bitkidən alan yağ həm sudur, indi roğən mayə deyirlər İranda adına, roğən mayə. Həm roğəni ərəbcədir, həm mayəsi ərəbcədir. Bundan belə ki, sonra düzələndir. Rza Şahdan sonra Məhəmməd Rza dövründə gəlibdir bu yağ. Dünyanın hər yerinə getsəz, camid roğən nəbati yoxdur, donmuş roğən nəbati yoxdur. Çünki dünyanın hər yerində roğən nəbati su kimi olar və özünün rəngi olar.
Yəni özünün o indi nədən düzəlib onun rəngini alır. Əgər məsələn qarğıdalıdan düzəldib onun rəngini alar. Məsələn deyək ki, bir güldən düzəlibdir onun rəngini alar. Günəbaxandan düzəlibdir onun rəngini alar. Belə rəng alır. Rəhləri bu öz maddəsinə bağlıdır. Bunlar burada özləri bunu düzəltdilər. O təməddün bunu düzəltdi. Bunlar özləri yedilər. Çox seviyə-sevə. İndi bu yağı bir tacir, Avropalı tacir gətirdi İran deyilən məmləkətə. Rıza Şahın son dönəmlərində gətirdilər. Məmməd Rizanın əslisi Məmməd Riza dönəmində gəldi. Yəni o zamanlar gəldi, işə düşmədi. Məmməd Rizanın dönəmlərində gətirdilər içəriyə. Gördülər millət almır. Nə qədər ucuz verdilər. Millət əvvəlcə muhtad eləyəsən, adət verəsən. İran da dedim, bunu mən qabaqçı bir təhlildə demişəm. İran dövləti də Məhəmməd Riza Şahdan bu cürə çox ticari dövlətdir, iqtisadi dövlətdir, ta siyasi dövlət. Buna görə ki, onlar çalışırlar, millətdən pul qazanır. Onun üçün hər nə mənə ki xaricdə var, onu gətirirdilər içəriyə, onu pula çevirirdilər. Öz deyirlər ki, in benefit of Rıza Şahı, Məhəmməd Rıza Şahı ailəsi, o dostları, onun icazə verdikləri. Eyni bugünkü Xumeyni və Xameneyi dövründəki sistem, iqtisadi sistem orada da dəqiqən o sistem idi. Deyir ki, icazə verdilər. Azərbaycanda görürsünüz, Sədəqiyani filan, Bəhman bunlar karxana qoyublar. Əziz dostlar, bunlar Rıza Şahın və Məhəmməd Rizanın dövrəsində olan adamlar idi ki, izini aldılar, qoydular. Özləri bunların ailələrində şeylər vardılar. Senatorlar var. Nümayəndə məclisə. Bunlar ona görə gətirir. Yoxsa Azərbaycanda sənaye o nağıllara da inanmayaq biraz. Hər halda İstədilər bu yağı gətirirlər Azərbaycanda, İranda da müxtəlif ərəblərin arasında bəluçların, türkmənlərin, qəşqailərin, lolların, mazənlər falan aralarında satılar. Gördülər bunlar almırlar. Niyə? Dedi, bu adamlar bu yağa baxdı, dedi, bu yağ deyil. Niyə? Çünki bizim tarixi yağdan düşüncəmiz nədir? İnəkdən, qoyundan, keçidən aldığımız süddən düzəltdiyimiz yağdır. Nədir olar? Bu bərk olar. Bir-birinə yapışar. Bərk su kimi deyil. Donar əslində. Yapışar bir-birinə. Sonra bunun bizə görə bir ətri var. Rəngi fərqlidir. Rəngi sarı ya da sarıya bənzər olar. Bunlar baxdılar, gördülər ki, bu roğan maye ki düzəldiblər. Əvvələn camiəşünaslar. Ha, diqqət buyurun. Niyə dedim Japon, Amerika falan bizə bu cinsləri satırlar və biz rahatca alırıq? Onu istəyirəm sizə deyəm ki, niyə belə olubdu? Bu nə olubdu? Onların camiəşünasları gəldilər, getdilər şəhərlərə, kətlərə, doldular, gördülər. Bunlar yağ satırlar, yağ alırlar, pənir satırlar, pənir alırlar, şor satırlar, şor alırlar. Bunlar bu tür paltar giyirlər, üstlərini belə örtürlər, başmaqları belədir, paltar belə paltar sevirlər, qalindir, nazikdir, nə bilim, nəxşəsi belədir, gülü belə olanda sevirlər falan. Bunları gördülər, bunlardan əhs aldılar, bunları turistdirlər amma. Hamısı turistdir, amma əslində casusdurlar bunlar. Çünki casus neylər? Casus gələr, sənin vətənində olanları görər, örgəşər, gedər onu dövlətinə deyər, ya onu orada millətinə deyər. Onlar onun, əgər nizamı olsa, sizin nə cür yıxmağınızı bilərlər, iqtisadi olsa, nə cür iqtisadınızı yıxmağı bilərlər. Hər ikisi casusluqdur. Bunun üçün də bu günləri o casusları ki, məsələn, indi internet sahəsindədirlər, ya kompüter sahəsindədirlər, ya DNA sahəsində gedələr, bir-birlərindən casusluq edir, bunları casus olaraq tuturlar. Mühakimə edirlər, cərimə edirlər, zindana verirlər. Amma bizim orada belə bir şey yoxdur. Çünki biz əslində düşünmədik ki, bu da casusluqdur, iqtisad da casusluqdur. Hər halda bu adamlar gəldilər, getdilər, kətləri, şəhərləri, Qərbidən şərqə, şərqdən qərbə, doğudan batıya, Ağdənizdən Qərədənizə deyək, şimaldan cünuba, quzeydən günəyə dolandılar. Hər yerdə baxdılar, kətdilər, şəhərlilər, kiçik şəhər, böyük şəhər, mühacir, oba, hamısı belədir. Dedilər ki, neyini yağ getdilər, dedilər ki, onlar belə yağ yeyirlər. Biz istəyək ora yağ sataq, mənfəət olaq və onların yağ teknolojiləri, yağ mədəniyyətləri, yağ fərhəngləri aradan gedə, biz bu işi görməliyik. Neynəməliyik? Əvvələn gərək biz yağı donduraq. Bir şey vuraq ki, bir teknoloji tapaq ki, bu yağı dondursun. Hətta istidə. Gün 50 dərəcədə olsa bu yağ donsun. 2. Bu yağ gərək o malın, heyvanın yağını yeyin verə.
Gətirdilər, o yağdan da alıb da aparıblar da. Bilirsiniz, hər turist gələndə turist adına bir şeylər alıb aparır. Yağdığını da aparıblar. Bunlar hamısı iylədilər, bunu tutdu. Olan bunu yeyərlər. Bu çox pis iyi verir. Bu çox əcibə iyi verir. Bunu iyi yeyən elə bir şey məsmum elər bu adam. Dedilər, sizin nə işinizin? Onların fərhəngi budur ki, bunlar bu iylə ləzzət aparırlar. Bu iyi olmasa yemirlər. Gətirdilər, o bir də kimyai maddə qatdılar yağa ki, özlərinin yağına qatmazlar, üçün sərətan gətirər, üçün mərəsilik gətirər, üçün bir də ayrı mərəsiliklər yaradar. Bir də kimyai dava vurdular, o yağa ki, özləri yirdilər, onu dondursun. Sonra da bir də kimyai rəh vurdular ki, onu sarı eləsin. Sonra da bir də kimyai ayrı məvad vurdular ki, ona iyi versin, sarı yağa bənzər bir iyi versin. Ondan sonra gətirdilər, dedilər ki, indi baxın, yağ. Millət baxdı, gördü ki, bu da sarı yağ kimi dəndən durur, donubdur filan və özdə onun iyini verir, ona bənzir, özdə rahatdır, qabdan, qaşıqdan, həm də ucuzdur. Nə oldu? Sarı yağ teknolojisi İranda, sarı yağ mədəniyyəti, fərhəngi, kültürü İranda getdi. İndi heç sarı yağ yeməz. Çünki sarı yağ da yavaş-yavaş moddan düşdü, pis oldu. Yağ gəldi, nədir? Roğan nəbati. Və roğan nəbati bizim İranda mərisçilik, diqqət buyurun, bu İran adlanan xərabada mərisçilik dünyanın hər yerindən çoxdur. Niyə? Çünki bir çox şey yediyimizin adı yağdır. Bu yağın içində o maddələr vardır ki, onlar qərbidəki insanlar yeməzlər o maddələri. Vurmazlar diyemaqlarına, yağlarına biz vurarıq. Onun üçün bizdə çox mərisçilik var. İstədim deyəm ki, camiə-şünas neynər? Baxın, camiə-şünasın işi budur. Bizdə bu camiə-şünas yoxdur. İndi bunu istədim deyəm ki, bizim mədəniyyətimizdə 100 ildir danışqah gətiriblər, sevdikləri binanı gətiriblər, kitabı gətiriblər, danışqahı gətiriblər, amma o elmi tolid eləyənmir. O camiə-şünaslığı tolid eləyənmir, o teknolojini tolid eləyənmir, o təməddünü tolid eləyənmir, o təməddünü yaşada bilmir hətta. O təməddünü belə, hətta danışqah Avropada neynər onu eləyənmir İrandakı danışqah. Niyə? Çünki biz fəqət bunun bir də sevdiyimiz qismətlərin ki, bizə lazımdır, özümüzə, dövlətə xüsusən lazımdır, o qismətin gətirir, o bir qismətinə deyir ki, bunlar mənə lazım deyil. İndi buracan bunu izah eləməyə bu kitab çalışdı, mən də çalışıram ki, davamı var. Deyir ki, yenə də bundan dolayıdır ki, bir mədəniyyəti bütün sistemi ilə qəbul etməyənlər onun bəzi bölümlərini alamırlar. Bəs onun bəzi bölümlərini alamazlar. Alsalar da iş verməz. Bunları qabağa aparmaz, dalıya qalarlar. Alsalar belə özlərinə mal edəmirlər. Alsalar hətta danışqaha alıblar, bunu misal vurdum, camiə-şünaslığı, ülum siyasını, hüququ, məclisi, parlamanı, hizbi, dövləti, qüvvə-i qəzayyə, qüvvə-i müqənnənə, qüvvə-i mücriyə, maliyyat sistemi, vergi sistemi, büdcə tökmək sistemi, bunların hamısı misal vurduq. Yəni, mətbuatı, azadlığı, bunları misal vurduq. Bunları misal vurandan sonra deyir ki, alsalar belə özlərinə mal edəməzlər. Mal nə deməkdir, əziz dostlar? Məsələn, deyir ki, tu mal məni, məsələn, xanımısına deyir, ya arvad ərinə deyir, tu mal məni. Mal mən yanına mənə, mənim malım olmaq yanına mənə. Biz insanlar tarixdə hər şeyin sahibi deyildik. Məsələn, gedirdik bir dana avçılığa gedirdik, şikara, avçılığa gedirdik, bir dana davşan vururduq. 10 nəfərə getmişik, bu davşanı mən vurmuşam, mən alırdım əlimə, mənimdir. Bu olurdu, buna dedim, mənim malımdır, mənimdir. Buradan malikiyyət çıxdı. Malikiyyət belə çıxdı. Sonra da getdik, savaşdıq, hər nəyi ki, zorla, məsələn, getdik, savaşdıq, o adamları oradan qaçırtdıq, oranın yerini aldıq, buna da dedik, mənimdir. Bu oldu mal. Bu mal ki, ələ gətiririk, bunun adını qoydular mal. İndi mal, pulu da ələ gətiririk maldır, qızıl da ələ gətiririk maldır, paltar da ələ gətiririk maldır. Hər nə mənə ki, biz ona sahib ola bilirik, onun adı maldır. Və ona görə malikiyyət deyirik, yəni mala sahib olmaq. Bu da malikiyyət. İndi, adamları da biz mal görürük. Yəni inək kimi, öküz kimi. Bunları da bilirsiniz. Dedim, şikardan sonra biz əhliləşməyə, mal heyvanları əhliləşməyə getmişik. Dünən dedim ki, bilmirəm nə cür bu
düşüncəyə gəlmişik. Hər halda bu düşüncə mənə qeyri-məntiqi gəlir, amma bu dediyim o nağıllar ki deyirlər Allah bir tərəfdə dünyanı yaratdı, bir də deyirlər yox Big Bang vardı, o Big Bang teorisi ilə gəlirlər, tozif verirlər. Onlar da bunu gətirirlər, bunu çox sevirlər ki, yox biz beləsi bir tarix düzəldirlər ki, biz belə gəlmişik, sonra da necə olubdu birdən-birə ağıllaşmışıq, necə olub birdən-birə odu ələ gətirmişik, necə olub birdən-birə əkinçilik olmuşuq. Bunları tozif verənmirlər. Bunları tozif yoxdur. Olsa da məntiqi deyil, nağıldır, hekayədir. Eyni elə bilin ki, deyək ki, Adəm Həvva behişdə yaranmışdı, bu behişdən salıb cəhənnəmə alma yediği üzrə, dedicək orada alma yedi. Bu olmaz. Bu düz deyil. İndi, pəs, əgər bir mədəniyyəti alsaq da, onu mənimsəyənmək 100 ildir İran çalışır ki, maşın düzəlsin. 100 il deməyək 70 ildir, 65 ildir. Çalışır ki, İran maşın teknolojisi, niyə deyək 100 il axı? Nasiriddin Şah 2 dana gedibdi İngilistandan maşın alıb gətiribdi Tehrana, paytaxtda. Və bu paytaxtda hər gün bu maşınlar gərək çıxaydilər, orada döyür vuruydular, millət bunu görəydi, adət eləydi ki, bu maşını adam yeməz. Əjdaha deyil, teknolojidir. Və bu fikrə düşəydilər ki, biz maşın düzəltməliyik. O gündən ki, bu maşın çapxana, ruznamə gəlibdi İran adlanan Qacar dövlətinə, o gündən biz çalışırıq bu günə qədər ki, bir maşın özümüz tərrahlıq edirik, düzəldək, hələ düzəldənməmişik, 200 ilə yaxındır. Niyə? Çünki biz mədəniyyətin bir parçasını gətirmişik, naqis gətirmişik, sevdiyimiz qisməti gətirmişik, o birisi qismətini gətirməmişik. Əlbəttə, Qacar bu cür deyil, Qacar mühəndisini də gətirdi, ranəndəsini də gətirdi, qanununu da gətirdi. Şəhərdə nə cür maşın sürəcəksən, onu xiyabanları belə bəlli elədi ki, sağdan bu maşın gedəcək, soldan da məsələn filan maşın gedəcəkdir. Bunları, amma sonra Rızaxan dövrəsindən bu dayandırıldı. Rızaxandan bir məclis qurulandan sonra əslində Qacarla müxalifət başlandı. Çünki məclisdəkilər farslar idilər və farslar türkün qabaqda olmasını istəmirdilər. Onun üçün də hər şeyinə müxalifət edirlər. Mədəniyyəti də dini kimi dışdan deyil, içdən almaq lazımdır. Deyir ki, mədəniyyəti də istirsən alasan, dedi ki, lazım birasını alsan, onu hamısına sahib ola bilməzsən belə. Dedi ki, indi deyir ki, mədəniyyəti də din kimi içəridən iman gətirməlisən mədəniyyətə də. Necə dinə içəridən iman gətirirsən? Mədəniyyəti içəridən qəbul eləməlisən, içəridən iman gətirməlisən ki, bu mədəniyyət, qərbi mədəniyyəti, davası var, döhdürü var, göyə getməsi var, yer altına getməsi var, teknolojisi var, interneti var, filanı var, azadlığı, mədəniyyəti, mətbuatı filanı. Bunların hamısını qəbul etməlisən. Hətta qeyri-lezbiyəni qəbul etməlisən. Etməsən naqis qalar. Mədəniyyətə din kimi dışdan deyil. Dışdan yəni içəri, eşikdən. Eşikdən yox, görüntüdə yox, deyil, yox. İçdən almaq lazımdır. İçdən, yəni içimiz ona etiqad gətirməlidir. Mədəniyyətdə tıpkı din kimidir. Mədəniyyət də din kimi bir şeydir. Tıpkı din kimidir, yəni dəqiqən din kimidir. Ona da inanmaq və ürəkdən bağlanmaq lazımdır. Mədəniyyətə də inanmalısan və ona ürəkdən bağlanmalısan, bağlanmaq lazımdır. Elə bir ki, özünü bağlırsan o maşına, o qərbi mədəniyyət, batı mədəniyyəti dediyimizə ürəkdən bağlanmalısan, onu qəbul etməlisən. Yəni, sən eləyə bilməzsən, dedim, deyəsən ki, hüquq bəşəri qəbul eləmirəm, fəqət təyyarasını qəbul edirəm, döhdür dərmanını qəbul edirəm. Olmaz. Çünki bu mədəniyyətin hər qisməti o birisi qismətinin mükəmmilidir. Necə ki, maşının, məsələn, fərmanla maşın olmaz, gərək motor da ola. Motorla maşın olmaz, gərək tormuz da ola. Tormuzla maşın olmaz, gərək təyər də ola. Təyərlə maşın olmaz, gərək bunun iskeleti də ola. Bunlarla da olmaz, gərək bunun məsələn aynası ola. Aynası ilə də olmaz, gərək bunun siqnalı ola. Bunların hamısı bir-biri ilə işlir. Və bunların hamısı ilə olmaz, gərək qanunu ola, sürücülük qanunu. Bununla, hətta qanunla da olmaz, gərək bunun bir dənə qüvvə olacaq, bu qanunu icra elətdirə. Cəlibdir, mən eşitdim bunu, bilmirəm nədir, doğrudur, düzdür. Dedilər ki, Qərbidə əvvəlki gəldi, insanlar deyirdi ki, mənim maşınım, pulum var, maşın almışam, xiyabanda var, sürürəm, göylüğüm istəşir, sürərəm, adamlar çəkilsinlər o yüzden, maşınlar çəkilsin. Mənim pulum var da 10 dana maşın. Dedilər, yox. Hər ixtilafçı elirsən, bir maşıncan cərimə alacaq. Yəni, maşını almışdı, deyək, 100 milyon tümənə, cərimənin biri 100 milyon tümən idi. Adam görürdü ki, mən
3 dəfə cərimə eləsələr, 3 dənə maşın verəcəyəm mən, tamam pullular belə pulluları əldən gedəcək. Dedilər, tamam biz qanuna gedirik, qanuna uyuruq. Pəs ona da inanmaq və ürəkdən bağlanmaq lazımdır. Bu mövzunu iyi anlamamış olan tənzimatçıların bizi Avropa mədəniyyətinə dış görüşü təqlid etmək yolu soxmaq girişmələri bu səbəbə qısır qaldı. Gözəl kəlmələr gətiribdi. Bunları bir-bir danışaq və üstünə. Bu mövzu, yəni bu iki mədəniyyət də din kimidir, gərək qəbul eləyək. Ya qəbul eləməyəcəksən, deyirsən, mən müsəlmanam, Məsihiyyəti qəbul eləmirəm. İndi ya qəbul eləməyəcəksən, deyəcəksən, mən İranlıyam, mənim mədəniyyətim, kültürüm vardı, mən bu mədəniyyətim vardı, mən bu mədəniyyəti qoyub gedib Amerika, Avropa mədəniyyətini qəbul eləmirəm. Tamam, bitdi. Ya da ki, yarı müsəlman olanmasın, deyəsən, mən həm Məsihiyəm, həm, əlbəttə İranlılar bunu deyirlər, həm əraq içirlər, həm doğuz əti yeyirlər, həm qumar eləyirlər, həm nuzul alırlar, həm fahişəlik eləyirlər, həm fahişə alırlar, həm adam alırlar, satırlar, həm Allahı mindanadır, həm yalan danışır, hər şey İranda bu var. Yəni, bu İranlıların bu müşkülü təəssüfanə getdikcə dərinləşəcəkdir. Bu mövzu dedik ki, ya müsəlmansan, ya Məsihi. Deyir, bu mövzu iyi anlamamış olan tənzimatçıların deyir ki, bu mövzunu ki, mədəniyyət də din kimidir, ya gərək hamısını qəbul eləsin, ya eləməyəsən, tənzimatçılar bunu anlamamışdır. Anlamamış olan tənzimatçılar, məşrutəçilər ki, bunu anlamamışdılar, neynədilər onlar? Bilirsiniz də, dedilər ki, biz o şeyi ki, bizə lazımdır götürürük. Yaxçıların götürürük, o şey ki, bizim nəzərimizdə. Yaxçı olmayan nədir? Mənim mənfəətim olmayandır, millətin mənfəətin olandır. Diqqət buyurun. Bu da o yaxçı olub olmamağın ölçüsüdür. Bizi Avropa mədəniyyətinə dış görünüşü təqlid etmək yolu ilə soxmağa girişmələri bu səbəb qısır qaldı. Deyir ki, onlar bizi istəyirdilər ki, Avropa mədəniyyətinə soxalar. Bu. Amma qısır qaldı. Qısır nə mənədir dostlar? Qısır doğmamaqdır. Qısır doğmayan bir şeyə deyirlər qısır. Bir arvad ki doğmur deyirlər qısırdır. Türkçədə. Farsda deyirlər nə mənə? Naza. Sonsuz, yəni, baxın, son nəticə. Sonsuz nəticəsiz. Yəni, adam evlənibdir, amma uşağı olmur. Buna o cəhətdən sonsuz deyirlər. Amma qısır o adamın özüdür. Nəticə yox, ha? Sonsuz, yəni o adamın bir sonucu olmayıbdır. Nəticəsi uşağı olmayıbdır. Bu olubdur sonsuz. Amma o adamın özünə nə deyək? Uşağı olmadığının adı sonsuz. Uşağı olmayan adamın özü nədir? Qısırdır. İndi bu onu deyir. Deyir ki, tənzimatçıların qısır qalmaları, yəni bu ki, onlar müvəffəq olmadılar. Qısır qalmaq, yəni müvəffəq olmadılar, doğmadılar, ya işlərini eləyə bilmədilər. Bu səbəbdəndir ki, onlar bizi Avropa mədəniyyətinin dış görüşünün, yəni eşikdə paltarları, böhləri, başmaqları, yemaqları, işmaqları, qaşıq, çəngal, maşın, bunlar. Deyir, bu dış görüşün, yəni eşikdəki görünənlər, yoxsa onların beyinləri yox, düşüncələri yox, siyasətləri, mətbuatı, bunlar yox. Deyir ki, onu təqlid etmək yoluyla, təqlid etmək yansılamaq, təqlidin türkçəsi yansılamaq, yansılamaq yolu ilə girişmələri, yəni buna girişdilər ki, biz bunu eşikdəkiləri götürsək, başdan dırnağa, Təğizadə deyir, ha, Rıza Şah da bunu edir, başdan dırnağa qərbiləşək, eşik dış görüşü, içi yox demədilər ki, mədəniyyət bir kültürdən gəlir, bir düşüncə sistemidir, bir fəhm sistemidir, bir fəlsəfə, bir yaşam sistemidir. Bunu demədilər, dedilər ki, yox, biz elə kafidir ki, xoşçalvarı alaq, kravatı alaq, maşını alaq, xiyabanı alaq, döhtürü alaq, dərmanı alaq, danışqahı alaq, usta danışqahı alaq, gedəcək qabağa, getmədik. Bilirsiniz, dedim, bunu bir ayrı səfəni oxuyanda dedim, bizim döhtüra mütəxəssislərimiz Amerikanın 3 qatıdır. Bizim danışqahlarımızın sayı, İrandakı danışqahların sayı Çindəki danışqahlardan çoxdur. Hindistandakı danışqahlardan çoxdur.
Çinin 2 milyarda yaxın, Hindistanın 2 milyarda cəmiyyəti vardı, İranda 80 milyon, 85 milyon, 90 milyon. Mədəniyyətlərin coğrafi sınırları ayrı olduğu kimi, tarixi gəlişmələri də bir-birindən ayrıdır. Deyir ki, mədəniyyətlərin bir-birindən coğrafiyayı sınırları üstədə ayrıdır, mərziləri ayrıdır, bir-birinə keçməzlər. Deyir, eyni ona tay, kimi, olduğu kimi, yəni ona tay, tarixi gəlişmələri də, hətta o mədəniyyətin tarixi gəlişməsi də ayrıdır, bir-birindən ayrıdır. Yəni, baxın, qərb mədəniyyətində əvvəl nə olur? Çaydanı qoyurlar, qeynir, bunun qapağın, o buxar, o buğ tərpədir. Buxarın türkçəsi buğdur. Buğ onu tərpədir. Buradan gəlirlər, alırlar ki, biz bunu eləyə bilirik ki, bu buxardan bir şey düzəldik. Bir şey düzəldirlər, ondan yavaş-yavaş kiçik bir şeylər düzəldirlər. Sonra qətar düzəlir. Sonra qətardan sonra qətar indi bu suyla və odunla gedir. Tamam, indi bunun yerinə bir ayrı bir şey. Nəft gəlir. Nəft gələndə nəftdən məsələn maşınlar düzəlir ki, buxarla işləməsin, nəftlə işləsin. Görürsünüz, bir-birinin dalıdır, mədəniyyəti. Ta gəlir yetişir kompüterə, kompüterdən sonra yetişir internetə, internetdən sonra yetişir indi ayrı texnologilər gəlir. Diqqət buyurun, məsələn, dünənəcən internetin adları G2, G3, nəmənə, indi G5 gəlir. İndi sabahları simsiz internet. Dünənəcən simli internet var idi. İndi simsiz interneti işlədiyi adına deyirlər Wi-Fi. Sabahdan mahvarədən gələn internet ki, Wi-Fi da deyil, ayrı bir şeydir və güclüdür. Və bir gün bir ayrı bir şeydir. Yəni tədricən gedir. Necə ki, camiədə də əvvəl qanun gəlir, sonra hüquqi bəşər gəlir, sonra hüquqi zən gəlir, sonra hüquqi uşaq gəlir, sonra hüquqi qoca gəlir, sonra hüquqi məriz gəlir, sonra hüquqi lezbiyen gəlir. Qeyri-lezbiyen hüquqları gəlir. Yəni, istəyirəm deyəm ki, hamısı bir tarix içində gəlişməsi. Gəlişmə, yəni tarixdən gəlmə mərhələləri, sürəcləri, ha belə gəlişmə, yəni şükufa olması, çoxalması, qabağa getməsi. Bu gəlişmələrin bir başlanğıcı və bir sonu vardır. Deyir, hər gəlişmənin bir başlanğıcı, bir sonucu vardır. Başlanğıc, yəni ibtida. Başlanğıcı və bir sonucu vardır. Biz mümkündür onu bilək, mümkündür bilməyək. Mümkündür, baxın, birdən deyək ki, biz buxarı hardan aldıq? Buxarı çaydanın oradan aldıq. Çaydanı hardan almışdıq? Bir ayrı texnologiya. Onu hardan almışdıq? Beləsə, ovucumuzdan. İnsan ovucunda su götürüb işmaqdan yavaş-yavaş bir şey düzəldim ki, ovucunda götürməyim. Ovucunda götürməməyə, məsələn, bir şey düzəltdi. Deyək ki, bir səxsidən bir şey düzəltdi. Səxsi deməyək, elə palçığı beləsi elədi, yarpağı beləsi elədi, yarpaqda götürdü. Sonra, məsələn, yarpağın əvəzinə bir şey düzələk ki, qalırıcı olsun. Məsələn, ağacı qazdı, torpaqdan bir şey düzəltdi. Sonra bu suda əzilir, gedir, biz bunu qalarqı eləyək, ağaçdan düzəltdi. Sonra, məsələn, bu parçağı qararlı eləyək. Məsələn, bu sofalı dediyimiz saxsı elədi, yəni bişirdi. Bu bişirəndən sonra yavaş-yavaş, yəni görürsünüz ki, istikana çevrildi. O, yüzlər bundan şey düzəldi, gəldi. Yəni, başlanğıcı da bəlli olmayan bir sistemdən danışırıq. Onu da istədim işarə edeyim, bu da danışqahların bəzisində dərs deyilir əlbəttə. Fəqət, yəni təhcə, amma, burada amma adında da, amma mədəniyyət dairələri milli kültür dairələrindən daha geniş olduqları üçün ömürləri də ötəkilərin ömründən daha uzundur. İndi diqqət buyurun. Mədəniyyətlərin ömrü, bu əcib sözdür, deyir ki, mədəniyyətin ömrü kültürdən uzundur. Bunu biz diqqətli olmalıyıq. Mən bunu düşünməliyəm. Özüm bunu başlatmadım. Çünki biz dedik ki, ehsaslar, dil, düşüncələr, bunlar şeydirlər, kültürdür. İndi əgər bunlar kültür olursa, bizim ehsasımız və duyğumuz aya teknoloji ilə dəyişir, bizim düşüncələr teknoloji ilə dəyişir. Yoxsa nə olur ki, biz burada bunu deyir ki, amma mədəniyyət dairələri, dairə dedik, yəni hovzə, milli kültür dairələrindən, indi bunu həm hovzə tuta bilərsiniz, həm də mədəniyyətin, məsələn, dil, türk dili məsələn. Bunun bir türk danışanlara deyir ki, hovzəsidir, mədəniyyət dairələri. Dairələri milli kültür dairələrindən daha genişdir. Mədəniyyətin ki, milli kültürdən genişdir. Çünki dedik, mədəniyyət yayılır.
kültür çox getmir, mədəniyyət amma çox gedir. Çünki dedik, kültür bir millətin içində olandır, müştərək, amma mədəniyyət millətlər arasında olan müştərəklərə mədəniyyət dedik. Ona görə pəs orada indi bunu anladım mən özüm anladım. Pəs mədəniyyət dairələri milli kültür dairələrindən daha genişdir. Mən indi başa düşdüm. Geniş olduqları üçün, yəni mədəniyyətin geniş olduğu üçün ömürləri də ötəkilərin ömründən daha uzundur. Deyir, mədəniyyətin ömrü də ötəkilərdən, yəni keçmiş mədəniyyətlərdən daha uzundur. Tarixdə biz mədəniyyətlər getmişik da, mən də misallarım vurdum. Deyir ki, ondan daha uzundur. Bundan başqa bir millət gəlişməsinin yüksək nöqtələrinə çıxdıqca mədəniyyətini də dəyişdirmək zorunda qalır. Bir bundan başqa, bu üstəki dediyimiz mövzudan əlavə ki, mədəniyyətin ömrü və genişliyi, hövzəsi kültürdən, milli kültürdən çoxdur. Bundan əlavə, bundan başqa, yəni bundan əlavə bir millət gəlişməsinin yüksək nöqtələrinə çıxdıqca, bir millət gəlişməsinin özünün, yəni bir millət özünün gəlişməsi, inkişafı, şükufa olması, tövsəə tapması, farsça tövsəə, ərəbcə sözüdür, tövsəə ərəbcədir, tövsəə tapmasının yüksək nöqtəsinə, yəni ən o üst zəfərinə çatsa, nöqtələrinə çatdıqca, bir ora çatdıqca, yəni dalbadal çatır. Çünki durmur ki mədəniyyət. Mədəniyyət durmur, hərəkətdədir, daimən yeniləşir, daimən inkişaf sərhədir. Bir ora çatdıqca, hey çatır orada, üzdən gedir üstə, üzdən gedir üstə. Mədəniyyətini də dəyişdirmək zorunda. Mədəniyyəti də dəyişir. Pəs millətin özü inkişaf tapdıqca mədəniyyəti də dəyişir. Mədəniyyəti dəyişdikcə özü də dəyişir. İndi bunu görək deyir ya yox. Dəyişdirmək zorundadır. Deyir ki, özünü, mədəniyyətini də dəyişdirmək zorundadır. Məsələn, Japonlar son yüzildə uzaq doğu mədəniyyətini bıraxaraq Batı mədəniyyətinə girdilər. Bir misal budur ki, Japonlar, yəni Japonlular son yüzildə, keçən yüzildə, yəni uzaq doğu mədəniyyətini, əlbəttə o zaman, o zaman ki yazıbdı, onu deyir. 100 il bundan qabaq bu kitabı yazanda deyir ki, son 100 ildə, yəni bu kitabı yazandan 100 il qabaq, yəni 200 il öncə, son 100 ildə uzaq doğu mədəniyyətini, uzaq Asiyayı dur ya Asiyayı şərqi dur dedikləri mədəniyyəti, uzaq doğu mədəniyyətini, uzaq şərq mədəniyyətini bıraxaraq, bizdə buraxaraqdır, burada bıraxaraq yazıbdır. Buraxaraq, yəni ötürərək, onu ataraq Batı mədəniyyətinə girdilər. Japonlar Batı mədəniyyətinə girdilər. Öz mədəniyyətin, şərq mədəniyyəti ötürdülər, girdilər qərb mədəniyyətinə. Əlbəttə, məsələn, indi turistlər üçün o 2 dənə çubuqla yeyirlər. Yemək yeyirlər. Ya bəzən görürsünüz ki, kimino yeyirlər filan. Amma bu turist üçündür. Yəni, orada insanlar Japonda belə geyinmirlər, belə də yemirlər. Qaşıq səncalla yeyirlər. Bu konuda ən çarpıcı örneği türklərdə görürük. Deyir ki, bu konuda, yəni değişmək konuda ən konu yəni mövzu. Bu mövzuda, bu məsələdə ən çarpıcı, ən gözə dəyən, ən mühüm çarpaq, məsələn, maşını bir yerə çarpırıq, bir maşına çarpdıq, divara çarpdıq. Bu möhkəm dəymək anlamıdır. Yəni biz ən çarpıcı, yəni ən mühüm mövzu, ən gözə görünən mövzu örneği, nümunəsi, misalı. Nümunəsi, örnək, misal, nümunə. Türklərdə görürük bu değişmənin. Nədir? Görək necə? Çünki türklər gəlişmələrinin 3 ayrı aşamasında bir-birinə bənzəməyən 3 fərqli mədəniyyət dairəsinə girmək zorunda qaldılar. Deyir ki, necə görürük? Diqqət buyurun. Deyir ki, çünki türklər gəlişmələrinin, türk milləti öz gəlişməsində, tövsəətəsində fikri, əqli, ehsasatı, hər cəhətdən əqilsal, mən fikri deyəndə farsça deyirəm. Diqqət buyurun, bu panfarsizmin mənim beynimdə qalan təsirləridir. Çünki sifət öncə gəlmir, sonra gəlir. İndi deyirik ki, türkçədə əvvəl gəlir. Deyir ki, əqilsal, yəni əqilli, əqil üzrə ya, ehsas üzrə, duyğu üzrə, bunların üzrə
Çünki türklər gəlişmələrinin 3 dənə deyir, 3 dövrədə gəlişmə olubdu türklərdə. 3 ayrı aşamadan aşmaq dedik bir şeyi aşmaq, maneələri aşırsan. 3 dənə maneədən açıblar, 3 mərhələdən keçiblər. Elə bir ki, müsabiqə verirlər, doy maneədən qaçarlar ha, onu deyir. Deyir ki, biz buradan 3 maneədən qaçmışıq. 3 ayrı aşamasından bir-birinə bənzəməyən 3 fərqli mədəniyyət dairəsinə girmək zorunda qalmışdı. 3 mərhələdə 3 dənə mədəniyyətə girib ki, bir-birinə bənzəmirlər. 3 fərqli mədəniyyət dairəsinə girmək zorunda qaldılar. Hansıdır? Türklər 3 dənə görə hansıdır? Türklər qovmi dövlət dedik nədir? Dədənənəsi birdir. Dedik ki, bu yalan bir şeydir, amma vardı. Yəni deyiblər, özlərin beləsi görürlər. Deyiblər ki, biz məsələn filan kəsin balasıyıq. Bodon dövlət, Bodon, əziz dostlar, bu taza bir lüğətdir. Mən də bir əziz dostum vardı, Oğuz bəy Türk, ondan eşitdim birinci dəfə. Sonra da bu kitabda üzbəyiz oldum. Bodon dövlət. Bodon nə demək? Bud kəlməsi kimi. Bütün bədənin adı Bodondur. Bodon dövlət, yəni bütün bir dövlət. Qovmi dövlətdən çıxdı, biraz bütünləşdi, böyük dövlət. Deyir ki, bəs türklər qovmi dövlət bir, həman qovmi dövlətin bəlkə ikinci adı da Bodon dövlət. Yəni bədən, candan gələn. Bodon bədənin cəmidə, amma tamam əza, cəvarəhə bəlkə deyir, ona görə. Bədən sözü də, Bodon sözü də, ki, gedib farsı bədən olubdur. Bu Bodon sözü, bud kəlməsi də ondandır, bizdə qalıbdır. Çünki bu əsas bir şeydir bədəndə. Bodon sözü bəlkə ilə həmin qovmi dövlətin ikinci adıdır. Birincisi nədir? Türklər qovmi dövlət ya Bodon dövləti yaşarkən həyatı yaşarsan, yəni o siyasi sistemi yaşarkən, həyat yəni o siyasi sistem yaşarkən uzaq doğu mədəniyyəti içində idilər. O deyir, onu yaşayan zaman, yaşarkən, yəni onu yaşayan zaman çağ, dövr, uzaq doğu, şərq dur, uzaq doğu mədəniyyəti içindeydilər. Onda biz uzaq doğu mədəniyyətində yaşırdıq. Çinlilər kimi, Japonlar kimi, Moğollar kimi filan deyir, bunlar kimi idilər. Sultani dövlət dövrünə keçincə, sultanlıq Osmanlı dövründən, şayət də qabaqlardan bilmirəm. Sultanlıq dövlət dövrünə keçincə, oracan dedik ki, ailə idi pəs, Bodon idi, bədən. Yəni, məsələn, mənim uşaqlarım, mən onların uşaqları olurdu. Məsələn, deyək. O bir dövlət idi, türklər belə gedirdilər. Yəni, qəbilə dövləti, qovm dövləti. Adına dedi Bodon, bədən. Yəni, mənim uşaqlarım, mənim el tayfam, bunlar bir qandan gəldiyimiz üçün Bodon pəs buna deyilir. Qovmi dövlət, bədən dövlət. Çünki bir adama bağlıdır ki, onun balalarıdır. Sonra geçdik ikinci dövlətə ki, sultani dövlət devrinə keçincə doğu mədəniyyətinə girmək zorunda qaldıq. Deyir, onda da uzaq doğudan çıxdıq, doğuya gəldik, şərqə, yaxın şərqə yəni. Yaxın şərqə gəldik, doğu mədəniyyətinə girmək zorunda qaldıq. Sultani dövrəsi də bizi apardı bura. Türklər. Bugün milli dövlət dönəminə keçdikləri sırada da Batı mədəniyyətinə girmək üçün qüvvətli bir axımın bəlirdiyini görürük. Deyir ki, bu günlərdə, yəni 100 il bundan öncədən milli dövlət dönəminə girmişik. Millət dövlətə deyir, yəni. Nation state. Deyir ki, bugün milli dövlət dönəminə keçdikləri sırada, bu zamanda, bu çağda, bu dövrdəki keçdikləri zamanda, hələ keçməyiblər, keçdikləri zamanda içindədirlər, yəni o keçməz sırasının içindədirlər. İçlərində Batı mədəniyyəti girmək üçün qüvvətli bir axım bəlirdiyini görürük. Deyir ki, türklərin içlərində, yəni türklərin içərində Batı mədəniyyətinə, Qərbi mədəniyyətinə girmək üçün qüvvətli, zorlu, güclü bir axımın, hərəkətin, axım, hərəkət, suyun hərəkətinə dedik, axmaq deyirik, axımın, yəni bir cəriyana görürük ki, bu çox da mütəvəccih deyirik, amma millət buna gedir. Bir axımın bəlirdigini, yəni aydınlığını görürük. Uzaq Doğu mədəniyyətinin izlərinə
Uzaq Doğu dedi ki, Asiyaydır, Asiya-i Şərqiyedir. Uzaq Doğu mədəniyyətinin izləri, iz ayaq rəddinə, ayaqdan ki, yol yeririk torpaqda, palçıqda ya qarda, buna rəddi qalır. O rəddə deyirik nə mənə? İz. Məsələn, diqqət buyurun, üzümüzdə demirik, üzümüzdəki bu şeylərə deyirik iz, zaman izi. Da buna rədd demirik. Buna zaman izi deyirik. Üzümüz, məsələn, gözlərimizin qıraqları, buralarımız, xanımlar, ağalar ki, qocalırlar, qırış olur. Bunlara deyirik zaman izi. İzlərinə özəlliklə sözlü gələnəklərdən ayrılmayan cahil təbəqədə rastlaşırız. Deyir ki, Uzaq Doğu mədəniyyətinin izlərinə, deyir, indi də bizim türklərin içində bir də adamlar görür ki, Uzaq Doğu, o şərq dedi ki, oradan çıxıblar Cəlfə Sultanı dövrədə yaxın şərqə, deyir ki, indi o görür ki, Uzaq Doğu mədəniyyətinə izlərin bəzi adamlarda görürük. Özəlliklə sözlü gələnəklərdən, yəni sözdə olan şəfahi, sözlü şəfahi gələnəklərdən, dildən dilə, sinədən sinəyə gələnlərdən ayrılmayan cahil təbəqəyə də rastlaşırız. Deyir ki, görürük ki, bir cahil təbəqə var. Bunlar hələ fiilən sultanı dövrəyə də geçməyiblər. Buna görə sahil deyir ki, çünki deyir, onlar çağı anlamayıblər hala. Onlar hələ şəfahi vəziyyətdə də olsa, qalıblar o uzaq doğu mədəniyyətində. Hala o sultani dövrəsinə ki, yaxın doğuda ora geçməyiblər, hələ qala ki, gələrlər batı mədəniyyətinə geçələr. Rastlayırız, yəni rast gəlirik, üzbəyüz gəlirik. Rastlaşmaq, üzbəyüz gəlmək. Rast da bilirsiniz, düz olmaq, düz getməkdir. Bu təbəqənin hala inanmaqda olduğu tandırnamə quralları Uzaq Doğu mədəniyyətində əsas olan inanışlarla uygulaması davamından ibarətdir. Deyir ki, bu insanlar, bu təbəqənin ki, beləsi deyir, hələ feylən Uzaq Doğu kültürünə neçə min il bundan qabaqdaşına inanırlar. Hala inanmaqda olduğu, deyir, onlar bir dana bir şeyə hala inanmaqda olduğu, yəni hala indi də ona inanırlar. Nədir? Adı Tandırnamə. Adı Tandırnamə adında bir kitab var. Ya bir yol var. Quralları, o Tandırnamədə bir qurallar var. Qurallar, qanun, qaidə, usul. Bunların tərcüməsi, türkçəsi quraldır. Quralları ya təşkilat. Deyir ki, o Tandırnamədə bir qurallar var. Uzaq Doğu mədəniyyətində, quralları Uzaq Doğu mədəniyyətində əsas olan. Deyir ki, o qurallar Uzaq Doğu mədəniyyətində əsas idi. İnanışlarla uygulaması. Orada bunlara inanırdılar. İnanışlar, yəni bavərhai məzhəbi məsələn, o farsça. Onların bir inanışları var. Yəni o Tandırnamə bir inancıdır, məzhəbi inancıdır hətta. Uygulaması, onu işə alması, onu əməldə o işlər görməsi davamından ibarət. O Uzaq Doğunun davamıdır. Davamından ibarətdir, yəni onun davamıdır. Əziz dostlar, elə burada qoyaq qalsın. 41-ci səhifəni oxuduq, 42-ci səhifənin iki kəlməsini oxuduq, qalanı qalsın yarına. Çox sağ olun. Sizlərdən yenə xahiş edəcəm ki, kitab oxuma nehzəti yaradaq. Bu bizə onlayn, bizə bir böyük fürsətdir ki, bu nehzəti yaradaq və bundan millətimiz dünya səhiyyəsində faydalanaq. Sağ olun, sağ qalın, görüşmək üzrə, hələlik. Görüşdük.